Deyirəm mənə. Ağlamaq, qışqırmaq. Ağlamaq, qışqırmaq, crying. Bir də de. Crying. N yoxdur. Kind, ne kind? Cry. O da deyil. Cry. Deyirəm, Yazılır. deyirəm N yoxdur, elə Cry. N deyirsən. Cry. Gülmək. Gülmək, gülmək, laugh, lav, g, h. Ha, yaxın yanında. Yaxın yanında niyə, niyə, near. Dəfə vaxt. Time, team. Time yazılır. Time. Səhv, yanlış. Wrong, wrong, work. Wrong. Wrong, wrong. G. Çalışmaq. Çalışmaq, tam trying, tr yazılır. N yoxdur. Try. Tırı Gedib yazılır. çatmaq. Gedib get to. Ölkənin o tayına. Orada Axor, Across. Across the country. O yazılırsa across, Across. across the country. Daha yaxşı. Daha yaxşı, better, better. Hansı sifətin hansı dərəcəsi? Müqayisə dərəcəsi. Aha. Ora, orada, oraya. Ora, oraya, vel, yox, ora, oraya, z, Bir də z, Z-yə. z-yə, z-yə. Z-yə. Burada işarə əvəzlərində gəlmişdin deyəsən. Ha. Burada hansı işarə əvəzlərindən istifadə edirdik? Təşəkkür müəllim. Z-yə. Hiyə, Z-yə var idi. Yaxını bildirənlər, uzağı Hə, bildirənlər. bəli. Siz, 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 yox, siz, siz. Zis, zis, yaxını Zos, bildirir. siz, zət, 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 uzağı bildirir. De görüm. Zot səs, Zətlə zos. zət, zos. Uzağı, Z olan yerdə olurdu. Bəli, z olan Zis, yerdə. Zis zətdə yaxın olan. Zis, zis. Yəni İki dənə zis, zis. zis. Ha, biri T yazılır, biri T yazılır. Bir də tıhıyız. Başqa bir, Nə tərməliyim? başqa bir digər. Başqa bir digər, yəni Sakit. başqa bir digər, başqa. Ənna, Ənais, zə. ana, Ənazə. ənazə. Özünə sonra necə isim gələr səncə? Təksin, Bəli, sayıla bilən tək isim sayıla gəlməli. bilən tək isim. Toplamaq, əlavə etmək. Toplamaq, toplamaq, əlavə etmək. Şeydim mən bir şey. Toplamaq, əlavə etmək. Əddir də, adıdır. Hə, əd adıdır yazılır. Rəqəm, say, nömrə. Umbər, umbər, ambər. Number. Nambə, umberi, Yaxşı. vel, vel. Sifət, zərf. Bu. Sifət tutur. Dəqiq olsun. Sifət deyil. Və Yox. Ay, Vel, vel. zərf, zərf deməli. Good, good sifətdir. Vel, Bəli, zərf. ofisi də var da, qod. G O O D. Bəli, o sifətdir. Sifətdir. Özündən sonra isim tələb Bəli. edir. Bu isə feildən sonra gəlir. Hər kəs Hər kəs everyone, everyone, everyone. o nə yazılır? Hə, o nə? Keçmək, Keçmək pəs, pas. ay, Mouse, mouse. Düzdür. İrəliləmək, keçmək. Mono, Move on. Move on, move on. Move on, move on yazılır. Move on. Bəzən. Hə, bəzən, Some, Sometimes. hə, sometimes, sometime. Bəli. Səhifə. Page, Page. page, bəli, Nə page. yazılır? Bəli. Sonra de görüm mənə dairə, çevrə. Dairə, dairə, çevrə, sigil. Circle. Circle, sigil. Sigil. Sirclə yazılır. Sigil. Görmək keçmiş zamanında. Sət, si, si, Yanlış. So, da? Si. İndiki zamandadır. Si, so, set. Si. Sağ. Yox. Bax, si, so, sav. Sin. Sav, si. Abi, burada ikisi verilib. Sən bitmişin demək istəyirsənsə sindir. S, E, N yazılır. Bəli, sin, so, O bitmişindədir, so. üçüncü formasındadır. Bəli. Birinci forması C-dir, S, E, E, Bəli. ikinci forması A. Bu feili harda görmüsən? Təzə son vaxtlar keçdiyimiz Bəli, mövzuların içində. dərsimizdə mürəkkəb tamamlıqda. Ay, sağ. Özündən sonra necə bir şey gətirirdi o? Saf, özündən sonra tusuz, Aha. Tusuz. ING-li. bəli, tusuz ancili C gətirir. idi, Bəli. F idi, observe idi, Bəli, what idi, H idi. H idi, Bunlar özündən T sonra idi. Malades. Tusuz Bunlar özündən sonra ya tu gətirmir. Bəli, tusuz ancili gətirir. Ya da ink ikisindən birini gətirirdi. Sonra dairəvi şəkildə oturmaq. Oturmaq ikinci, üçüncü forma. Aha. Sət, sot. İki dənə də orada. Sit. Sit. Sit, bir də sət. Ay, sağ ol. Başqa digər Z, Z, M, A, O Z oxunur. Z, A, Z. Ay, Z, A, Z, T, O, Z, O, T, H. Ay, sağ ol. Yaxşı da bu günlər yaxşı cavab verdin. Anar, de görüm mənə. Ölkənin o tayına. Across the country. Düzdür. Gedib çatmaq. Gedib çatmaq get to. Yazışını bilərsən də, asandır. Bəli. Get. O, çalışmaq. Çalışmaq, Çalışmaq. Cəhd etmək. Üç hərfli. Tır. Hə, tri, try, try. Tr y yazılır. Səhv, yanlış. Wrong, wrong. Düzdür. Dəfə, vaxt. Time. Kim deməli? Yanında, yaxın zamanda. Yanında şeydə yaxın. Niyə, hə, niyə yazılır? Aha. Niyə? Gülmək. Gülmək, laugh, laugh. Laugh, ağlamaq, qışqırmaq. Cry, cırı. Başqa. Digər başqa. Hə, şey, ənazə. O da var. Şey də var. Bir də Ziyazə də var. Ənazə söyləncə isim gəldi. Sayıla bilən, sayıla bilməyən tək. Sayıla bilən tək. Sayıla bilən tək. Oturmaq ikinci sütun. Sit, sit. Sit, sət. Sit. Sonra görmək. See, saw. Dairə, çevrə. Circle. Nətər yazılır? Sıcra. C ilə yazılır. Necə elə? C hərfi ilə. Zıcro. Yanlış. Sıcılı. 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 Nəysə. Səhifə. Page, page. Bəzən. Və sometimes, sometimes. İrəliləmək, keçmək. Move, pass. O da var. Move one. Move on. Move on. Ay. Nə məli? Mont. Ay. Mont. O nə tər yazılır? Mont. Aha, keçmək dedim. Hər kəs. Hər kəs, everyone. Bəli. Yazılışı. Every one. Yaxşı. Ver. Rəqəm, say, nömrə. Number. Əlavə etmək. Əlavə etmək. Əd. Əd, əd. İki dənə A, D, D. Rəziyyət də, yəni əlavə etmək. Başqa bir digər. Dedim ya, müəllim, ənazə, Z. Ora, orada. Ora, orada, Z, X. Aha, burada hansı əvəzlikdən istifadə edirik? Dedik də, müəllim. Bir də deyək. Şey, işarə əvəzliyindən. Ora, orada, yəni uzağı bildirir. Də digər danışmır. Zis də, zis də, müəllim, zis. Zəsos, bir də zis, Zis. Zis də, müəllim. Biri zis, bir də zis yazılır, deyilir. Burada hansı oldu deyə görüm, Cəməli cavab eşitmir. Ora, orada, müəllim, uzağı bildirmir. Ora, orada. Uzağı bildirəndə bizə demişdik, zəsosla işlənir. Ay, sağ ol, malades. Bunların fərqi nədir ki, zətlə zosun fərqi nədir? Biri özündən sonra, yox, uzaq yaxın mənası var da, müəllim. İkisi də uzaqdır. İkisi də uzaqdır. Müəllim, biri biraz uzaqdır, biri lap uzaq. Biri tək gətirir, biri tək. Özündən sonra gələnə baxır o da, bir. Bəli, mən o demək lazımdır da. Hansı tək gətirir, hansı səm gətirir? Deməli, zət cəm gətirir, müəllim. Bir də de, bir də de. Zət cəm gətirir, ziz tək. O kitabda yazıblar. Axır, mən bu gətirməsə, axır gətirirlər, müəllim. Ay bala, zət tək gətirir. Cəm gətirmir. Dərsimiz o da gedir, müəllim. Dərsimiz o da, amma fakt keçmişik də. Daha yaxşı. Better. Ən yaxşı. The best. Yaxşıdır. De görüm mənə, öyrənmisən? Bəli. Toz var gül. Allahın dostun toz var gül. Mən gülmürəm. De görüm mənə. Digər başqa. Digər başqa nə olur? Bəli. Ört o zibili. Digər başqa. Deyim mən bilir. Yox. Deyim müəllim. Necə? Deyim. Ziyazə, ənazə. Ziyazə. Ziyazə. De görüm mənə. Rəqəm, say, nömrə. Rəqəm, say, nömrə. Ey. Nömrə. Nömrə yazılır, nömrə deyilir. Toplamaq, əlavə etmək, riyaziyyat. Bizim sözlərdən mənim o. Bəli, sən hara öyrənmişsən? Səhifə 10-cu səhifə. Axırları, hə, işte, o da var oraların içində. Yuxarılardan düşsə aşağılardan mı? Aşağıdan deyirəm. Hansı idi müəllim? Əlavə etmək, toplamaq, riyaziyyat əlavə etmək. Əh, ad gəldi. Hə, sağ ol. Dəfə vaxt. Dəfə time. Aha, düzdür. Yanında, yaxınında. Yanında, yaxında. Bəli, ipucu verirəm, N ilə başlayır. Niyə? Niyə, bəli. Yazışı necə olur? Niyə, E, R. Ay, sağ ol. Səhv, yanlış. Səhv. Wrong. Ay, sağ ol. De görüm mənə, daha yaxşı. Daha yaxşı. Əllər aşağı, gələcək növbə ilə. Gözləyirik. B, ölçəsi. B. B, E, T. Better, better. Beta. Onu deməyinə siz köməklik eləmirsiniz. Elə bilin ki, daha onun ziyanına gedir o. Ağlamaq, qışqırmaq. Ağlamaq, qışqırmaq. Şey mən. Aha. Bir dənə adı başında. K, K ilə tələffüz olunur. Cry. Cry. Bəli. Ətə- Cry yazılır. Ha, cırı yazılır. Gülmək. Gülmək, L, lounge. laf. Ha, lounge yazılır, laf deyilir. Bu nə var indi tapacı tapır o buradan. Mən ipucu verim sənə. Dəfə vaxt dedin, səhv yanlış. Ölkənin o tayını. Ölç. Mhm, Gözləyirəm. gözləyirəm. Across Across, across the country. country. Gedib çatmaq. Gedib çatmaq mənə. Get to. Bəli. Zəhrimar bəli. Tək cavab verməlisən. Səhifə. Səhifə müəllim. Page. Ha. Aşağı niyə baxırsan? Mən bir şey baxıram. Aşağı baxa bilmə. Gözümün içinə bax. Ay. Şey mən. Mina başlayır. Nə ilə? M ilə deyir başlayır. Mons. Bəli, most. Bəli. Bəzən. Bəzən müəllim. Gate, müəllim. Yanlış. Some. Somebody. Somebody kimsə deməkdir. Bəli. Sometimes. Yaxşı. Yaxşı. Tamam bilərsən də. Ver. Həmişə kimi yəni zərf cavab verirsən Məzid? Necə edək sən işi? Artıq 2 ay yaxındır gəlsin, demək olar ki, bir dənə ürəksin cavab verməmişsən. Niyə? Görmək nədir? Bir ağla dediniz. Bəli. Mən deyirəm, prosta Məzidə aid deyil o. Məzid görmək nədir? Məzid bu görmək feili həm sənin söz, baxın, həm mətndə rast gələ bilərsən, bilmədim, mətndə səhv yaza bilərsən, həm qrammatikada rast gələ bilər, kompleks obyektdən, to'suz ing forması, orada səhv yaza bilərsən. Həm də feillərdə rast gələ bilər. Sinonim, antonim, sinonim, antonim da, yəni sözlərdə rast gələ bilər ki, Sahib sevdim. yəni aşağı baxıb deməklə, dizi üstünə qoyum sənə. Dur ayağa. Hə, bu da yenə verək aşağıdadır. Sən o getdiyin yolların asfaltı mən çəkmişəm, ay bala. Necə? Hamısına baxmıram ki. Hamısına baxmırsan, mənə alada bilərsən sən. Bu sizin gördüyünüz üçün baxıram. Aşağı baxıb cavab verdim, mənə lazım deyil elə cavab vermək. Yenə öyrənməmişəm, daha dürüst ol gün onda. Nəyə görə kimə alladırsan ki? Elə belə cavab verdim, mənə alada bilərsən sən. Səfər mənim belə gələn səfər. Həmişə də gələn səfər olur, amma heç cavab vermirsən. Mehmet, sən de görüm mən ay. Mons. Mons yazdım. Aha. Hər kəs. Hər kəs, everyone, everyone. Keçmək. Pas. Yaxşı. Well. Rəqəm say nömrə. Number. Toplamaq əlavə etmək. Add, ad yazdım. Neçədir? 2-dir. Başqa bir digər. Başqa bir digər, another. Another yazdım. Oraya, orada. Oraya, orada Z. T yazdım. Yaxşı, daha yaxşı. Better. Bəli, ən yaxşı. The best. Ölkənin otayına. Ölkən, across the country. Düzdür. Keçib çatmaq. Gedib çatmaq. Good to. Get to. Get to. Çalışmaq. Çalışmaq, try. Try yazdım. Səhv, yanlış. Wrong. Wrong, wrong yazdım. Dəfə, vaxt. Time. Time yazdım. Yanında, yaxın. Niyə, niyə yazdım. Gülmək. Gülmək, laugh. Lounge yazdım. Ağlamaq. Ağlamaq, cry, zırı yazdım. Digər, başqa. Digər, Z, A, Z. Oturmaq. Oturmaq, səhv. Keçmişik. Bəs indiki? İndi nə tez? Sit, oturmaq. Sit, bəli. Görmək. Hə, görmək, so. İndikisi? Sit. Bəli, özünə söyləyəcək fe'l gətirirdi bu. Tusuz, ING. Bəli. Səhifə. Page, pages. Bəzən. Sometimes. Sometimes. İrəliləmək, keçmək. Move on. Bəli. Move on. Düz. Bəli. De görüm mənə. Digər başqa. Deməli, digər başqa ənais. Ənazə var, bir. Ənazə, bir. Bir də Bir də ziazə. Zəaz. Nətər yazılır? Ənais. Ənaiz deyir, ənazədir o. Hansı ənazə? Fərqi ikisindədir. Z demək T, T, A, O, N. Yanlış. Yox. Az, Z, az nətər yazılır? Oter. Oter yazılır, tamam. Ən azda ən oter yazılır. Oturmaq. Sit, sot. Sət. Necə? Sət, sət. Sət. Sən sot deyirsən. Görmək. Sav, S, E. Okey. Dairə, çevrə. Dairə, circle. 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 Nətər yazılır? C, R. C, I, R, C, L. C, R, C. Səhifə. Page. Bəzən. Bəzən, sometimes. Nətər yazılır? Sometimes. İrəliləmək, keçmək. İrəliləmək, pas. Pas. O da var, keçmək. Bir də irəliləmək mənası, hərəkət etmək. Move on. Move on. Sonra hər kəs. Demək, everyone. Everyone. Düzdür, yaxşı. Better. O daha yaxşıdır, mən yaxşı. Sifət sərf. Zərf. Okey. Özünə sonra isim gələ bilər burada. Hansında? Feildən sonra. Bəli, feildən sonra gəlir də demişik. Rəqəm, say, nömrə. Number. Düzdür, əlavə etmək. Add. Adı. Oraya, orada. Ora, ora, ziz. Zis, Z. O hansı işarə vəzli istifadə? Zis. Ay bala, zis niyə ki? Zis bu deməkdir, yaxında olur da. Zət, zoz. Zət o deməkdir, uzaqda olur. Daha yaxşı. Z, B. Beta. Z, B. Z-siz. Müqayisə Daha edəcəyiz. yaxşı. Beta. Beta. O ən yaxşıdır. Ən yaxşı the best. Ölkənin o tayını. Demək, Ukrayna. Across. Across the country. Aha. Gedib çatmaq. Gedib çatmaq, get to. Çalışmaq. Çalışmaq demək. Yox, hələ çalışmaq düzdür. Çalışmaq. Cəhd etmək. Üç hərfli tır. Try. Tır yazdı. Səhv, yanlış. Wrong. Düzdür. Dəfə, vaxt. Time. Yazılış. Time. Yanında, yaxın zamanda. Near. Near. Gülmək. Left. Laugh. Laugh. Ona nə yazılır? Lift. Yanlış. L, A, L, A, U, G, H. T yoxdur. Ağlamaq. Cry. Yanlış. Yanlış. Cry da, cry. Demə Nicat yerindən. Adamın sözü bir dəfə deyil. Nə yazılır? Zırrı. Hə. Usual adı deyil. Necə? Usual adı deyil. Adətən. Usual, adətən. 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 Keçmək. Pas. Hə. Hər kəs. Everyone, everyone. Everyone. Yaxşı. Better. Yaxşı. O daha yaxşıdır. Daha yaxşı da ver. Ver. Rəqəm say. Nömrə, number. Əlavə etmək. Ad. Ad. Aha. Adıdır, yazılır. Başqa bir digər. Başqa bir digər another, another. Hansı? Ora, oradır. Very. Aha. Ölkənin o tayına. Across the country. Düzdür. Country nətər yazılır? C, A, Yanlış. D. Yox. C, O, R, T, Y. Country. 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 Gedib çatmaq. Get to. Çalışmaq. Cry. Cry ağlamaqdır. Y, Y. Tra, Ay, sağ ol. T, R, Y yazılır. Aha. Səhv, yanlış. Səhv, yanlış, wrong. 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 Dəfə, vaxt. Time, time. Yanında. Yaxın. Niyə? Near. Aha, gülmək. Laugh, laugh. Düzdür. Ağlamaq, qışqırmaq. C, R, Y, cry. Düzdür. Deyirəm mənə. Digər başqa. Digər başqa? Z. Ya, demədim. Digər başqa. Digər başqa nə idi? Z. Z, A, Z. Ha. Ona tər yazılır. A, Z nətər yazılır? Otel. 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 Bəli. Oturmaq. İkinci Sat. Sat. Düzdür. Sit indiki zamandadır. Bəli. Sonra görmək, Saf. dairə, çevrə. Cirisli. Yazılır. Şəkil görürsünüz. Ha. Dairəvi şəkil. Çevrə yox. Çevrə cirisli yazılı deyil. Circle. Circle-da deyil. Deyilir, o birisi yazılır. Səhifə, Page, page. bəzən. Bəzən şey sometimes. Sometimes. İrəliləmək, keçmək. İrəliləmək. Move on. Düzdür. Ay. Month, month. İli bilirsən? İl. Niyə? Year, year. Düzdür. Hər kəs. Hər kəs everyone. Ha, o nə tərdir? Everyone. O nə? O nədir? Everyone. Hı, tamam, yaxşı. Bilgəs, deyirəm mənə. Ağlamaq, qışqırmaq, Cry. Zırı. gülmək, Laugh. Loud. yanında yaxın, Near. Near. dəfə vaxt, Time. Time. səhv, yanlış, Wrong. Wrong. çalışmaq, Try. Try. Dayan. bəli, gedib çatmaq, Get on. on yox, to, Get to. ölkənin o tayına. Across the country. Country. Ay, sağ ol. Bəs yaxşı, get on nədir? Əldə etmək. Yox. Olmadı. Minmək. Ay, sağ ol, malades. Onun avtobusa falan minmək, maşınla taksiyə yox ha. Amma Öyünən düşmək get offdur, get offdur. Sonra ölkənin o tayına daha yaxşı The best. olmadı. Well, well, well. Daha yaxşı. Better. Beta, bel yaxşıdır. Ora, orada, oraya. Zeri. Ay, bura nədir bəs? Here. Tığını çıxır da əvvəldən. Başqa digər. Other. Bir də ən, ən Another. düzdür, iki dənə toplamaq. Add. Düzdür, rəqəm say nömrə. Number. Number. Yaxşı, dedin onu hər kəs. Everyone. Everyone. Keçmək. Across. Pass. Pass. Ötürmək. Hə, sağ ol, keçmək, ötürmək də var. Ay, Ay. Mas. Mount. irəliləmək, keçmək. Move Move. on, bəli, Move on. bəzən. Sometimes. Səhifə, Page. Page. dairə, çevrə. Circle. Zircili. Görmək, keçmişdə. So. Hansı feillərin içində idi bu? Tuzsuz İngiliz. Bəli. Aynı. Dairə şəkildə. In the circle. In a circle. Oturmaq. Sit. Bəli, digərdə dedin ki, özü hazır. Okay. Elmir. Ver bu ikisi. Ağlamaq, qışqırmaq. Cry. O nədir ki? Cry, Cry. Cry. gülmək. Laugh. Laugh. Yazışın dəqiqdir. Long. Long. N yoxdur. L O N. Hello. N yoxdur. La U G H. Large. Yanında yaxın. Near. Near. Dəfə vaxt. Time. Time. Səhv, yanlış. Wrong. Wrong. Çalışmaq. Three. Three. Gedib çatmaq. Get to. Ölkənin o tayına. Across the country. Country. Daha yaxşı. Better. Better. Oraya, orada. Z. Z. Ya. Z. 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 T-H-R. Başqa bir digər. Another da var. Z da. Düz, toplamaq. Evet. Şimdi. Aha, rəqəm say. Number. Number. Yaxşı. V. Hər kəs. Every one. Every one. Onu keçmək. Pass var. Bir də move on. Ay, Move sağ ol. on var, move Düz. on. Ay, Month. Month. bəzən. Sometimes. Sonraki. Səhifə. Page. Page. Dairə, çevrə. Circle. Bəli, görmək keçmiş zamandır. So. Dairəvi şəkildə. In. Circle. Oturmaq keçmişdə. Sat. Sit. Sit. Digər başqa. Z. Az demişdim. Okay, keçdik qrammatikaya. Səhifə Səhifəmiz 438. o tərəfdən niyə başlayım Amin? Razı deyilsən? Hazıram. Mənim tuz. Dəqiqlər Birinlə tükəndi. bir Səhifəmiz neçədir? 438. 439. 39. Bütün dərs keçirdim. Dərsimizin adı nədir? Linking Linking verbs nə deməkdir ki? Bağlayıcı fe'l. Bağlayıcı fe'llər. Bu nə deməkdir ki? Bağlayıcı fe'ldə ağla nə gəlir? Fe'li bağ. Fe'li bağlayır da. Bağlı, doğru. Doğru. Orada yazıblar fe'li bağlayır. Fe'l nəyə bağlayır ki? Leksik mənası. Hə. Mənə qulaq as. Normal olaraq fe'llərdən sonra nə gəlir? Sifət Sifət səhv sifət gəlir. fe'ldən sonra. Feilə nə aid olur bala? Zərf gəlir. Zərf aid olur, da, düzdür? Ona deyirəm də. Normal olaraq bəs bəzi feillərimiz var ki, onlardan sonra sifət gəlirdi, düzdür? İndi bax dərsimiz odur. Özündən sonra sifət gətirən feillər. Bilin ki, görübsə onlardır bağlayıcı feillər. Hansı feillərdir onlar saya bilərsən? Feildir, hiss etməkdir. Aha. Olmaq bidir. Ha, iki dənə olmaq var idi Bəli, daha ki. bir olmaq, bir də bir can Kam. idi, Aha, kamdır. bir kamdır sonra. Ondan sonra staydır, amperdir. Mənim kam gəlməkdir, bir kam. Kam gəl, kam gəl, bir kam olmaqdır. Sonra davam elə. Ha, bir sonra growth-dir. Nə deməkdir grow? Growth ol growth yəni Bu nə mənasında verir? Böyümə mənasında deyil. olmaq da, olmaq da. Grow. Growth. Böyümək. Olmaq mənası. Olmaq Olmaq Ha, burada olmaq Olmaq mənasında. da. Grow-nun böyümək mənası da var. Bəli. Grow up. Aha, sonra Staydır, amperdir. appear-dir o. Appear, appear. Appear nədir ki? Appear görmək, Görünmək. görünmək, görünmək. Mhm. Sonra Sonra ətir saçmaq nədir? nə bilim, Ətir saçmaq, qoxu vermək. ətir saçmaq, qoxu vermək. Ha, Smell. Smell, smell. O da müəllim iyləmək kimi. Mənası da var. Ətir Sonra saçmaq. Bu harcan biləcək? tulluqdur, Hansı bax. nə vaxt biləcəyik ki, ətir Tu saç işdənsə. Yox, yəni burada şeyi görmək zərf, deyil. zərf olmuyor. Burada nə olur? qarşısındakı Sözə isimdən baxa asılıdır. İsimdən asılıdır, bəli. Düzdürmü? Əgər məsələn supdursa, səncə sup qoxulayar yoxsa qoxu verər? Qoxu verər. Qoxu verir. Bəli. Əgər qarşıdakı cansızdırsa, bu nə olur? Özü sifət Özünə gətirir. Sifət gətirəcək. Yox, əgər canlıdırsa, bəs Hərəkət varsa. bəli. Taste nədir? Taste. Test deyən test. Aha, Dadmaq. danışmırıq. Dadmaq. Bir də Dadmaq, bir də dadına. dadına baxmaq. Yəni dadmaq o deməkdir ki, yəni sup gözəl dadır da o Bəli, mənada. onu Düzdürmü? Okay. Look nədir? Look. Look baxmaq. Bir də Bir baxmaq, bir də Görünmək. görünmək. Look əslində look ətdir da baxmaq, düzdür? to look. Lookdan sonra ət gələrsə, nə tər tərcümə olunur? Baxmaq. Lookdan sonra ət Gör- görünmək. Baxmaq. Lookdan sonra Ət gələrsə, look at. hə look at baxmaq, Look özü bax görünmək. Yəni lookdan sonra ət gəlirsə, baxmaq. olur baxmaq və burada feil tələb, zərf tələb tələb edilir. eləyir. Bəli. Yox, əgər yoxdursa, görünmək kimi Görünmək sifət kimi tələb edilir. Say görün feilləri. Be, grow, become, fail, look, smell, Aha. sound, smell, Son. Bir də yəni son, appear, uşağı deyin sakit danışsın bir nəfər. Yəni deyil. Hə, sonra sonra Ege, dayandı, gəl bəri, gəl bəri. Gəl bəri. star müəllim. Aşağıda getdi. Star nədir? Style qalmaq. Hə, stay. Star, stay ilə. Bəs bu ikili feillər hansılar idi ki, mənasına görə dəyişirdi? Necə kimi? Yəni həm sifət gətirə bilərdi, həm də zərf gətirə bilərdi. Hədə məhz test dadına baxmaq, dad vermək. Sonra? O cürdən sonra smell, şey, bir ətir iynəmək, bir də ətir saçmaq. Bəli. Yəni, Bir də look, look baxmaq, görünmək. görmək, Görünmək. görünmək. Okay, say görün Məcid. Buna keçib görmək istəyirəm. Hani mənim ondan başqa şey də qaldı. Onları vermirsiniz. Onun Hansı? yerinə əmzar qoyuruq. Əmzar zaten bu tubinin formalarıdır da. O varsa, yəni əmzar varsa tubiddir də. Tubunu görən kimi biləcəksən. Nə aidiyyəti var ki? Asan bir şeydir o. De görün mənə. Nədir bu arzu hissələr verilişidir. Mən soruşum. Sor. Davam elə. Say. Feillərdə be-dir, become-dır, feildir, hiss etmək, sonra Aha. appear yazıldı, odur, grow-dur, Aha. grow-dur, sonra var da mən look-dur, bunlardır. Bəs ikili feillər hansılar idi? Hə, onlar smell-dir, test-dir, Aha. look-dur da. Look, lookdan sonra nə gələrsə nə tər tərcümə olunur? Look-un iki mənası var da, biri bir şey görünməsi, bir də baxmaq. Ay, sağ ol. Şey, Açıldı. Görünmək başqa nədir? görünmək, Ha. appear-də, Bir, Star. o düzdür. Başqa? Yox, yox. Sim. sim, hə, sim, bəli. Sim. Bəli, o da var. Çevrilmək nədir? S E E yazılır. Sim. Çevrilmək. Çevrilmək. Əldə etmək mənası da var. Hmm. Get. Ay, hədə orada var idi. mən. Get, get. Bu da o feillərin içindədir. Okay, say görüm. Become, be, taste, smell, Aha. adverb, Look, now. look, Üçünü də speaking-lə deyəndə. Sound, sound. Aha, aha. Sound. sonra Görünmək, iki dənə feel görünmək. var idi. Feel hiss etmək, aha. Görünmək dedim də look, look. Çoxdur da, lookdan başqa bir də var. Simdir, Simdir, apple, appear, appear, appear yazılır. Sonra səslənmək. Səslən get. O səs də var, telefonda da istifadə olunur. Sound, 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 sound. sound. Okay, çevrilmək nədir? Əldə etmək mənası da var. Ha, sağ ol. Okay, sən də say. Deməli, be, become, draw, sonra stay, appear, sonra look, seem, smell, taste, dadmaq, sonra nə var? 4 belə budur. Səslənmək Fil nədir? də var, Səslənmək. hissi, Sounddur. Sonra ay sağ ol. Bunlardan 3 dənə satqın olan hansı idi ikisi? Look, görmək, görünmək, baxmaq, görünmək, taste, dadmaq, da, ilə, şeydə, o söz. Dad vermək, Dad vermək, şey, smell də, smell-dəki qoxu vermək, bir də iyi. qoxulamaq. Ay sağ ol. Sağ görüm. Be, become, get, grow, smell. Sonra o axırıncı var da add. Grow. Grow. Advice. Appear. Hə, appear. Sonra. Sonra, Yaxşı, deyirəm mənə. Çevrilmək, get, görünmək. Look, O da var başqa. so, Sim. smell, sim, Sim, başqa. Appear. 3 dənə görünmək var da və 3 dənəsi var. Sonra və 3 dənə satqın hansı idi? Look, smell, taste, Yaxşı, qalmaq nədir? Stay. Ha, sağ ol, düzdür. Bu 3 dənə feil vardı. Onlarda biz nə vaxt biləcəyik səhv gətirək feil. Əsas feil kimi olanda. Və əsas feil kimi olanda və qarşısındakı feilimiz qarşıya mübtədadır rol oynayır. Okay, say görüm. Be, become, sound, seem, look, cafe, get, appear, grow, start. Stay-dir. Bəzilərini demədim. Məsələn, hiss etmək. Feil. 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 Feil hansı feillərin içində idi? Necə hansı? O ing, tuzsuz ing. ING-li. Sonra çevrilmək nədir? Son. Olmadı. Get, get. Get, get başqa tərcümə. Əlverişli. Okay. Əldə etmək. Okay, davam elə. Tapşırıqlarla harda qalmışdıq? Müəllim, səhifə. Yazı vermişdiniz və 250-dən. Bilirəm, bu bunu yekunlaşdıraq da. Tapşırıqlar vermişdiniz. Bəli, əlbəttə. Ha, bəli, bunu tapşırıq. Hanı 2 ilə tapşırıq? 3 yazıq, qalan Hanı hamısını tapşırıqlar? vermişdi müəllim. Gördüm. Gördüm. Bax, Gördüm. bir də bu üzərində. Deməli, Elmir yazmayıb tapşırıqları. bu da var mənim. 250 Müəllim, bu. Aha. Anı. Bu şeydir. Sən test variantı yazmısan, amma burada yazılıdır. Hanı yazılı? 250. Bunu deyirəm mən. Hanı bunu yazdılar? 250 vermişdi. Yo, mən bunu da vermişdim də. Bax, dərs keçsəmsə bunu da tapşırıqlarını verirəm də. Düz 250-dən dənə verirəm. Mən qatdan 250 yazmışam da. Nə oldu indi? Sən dediyi Elə də burada fərqi nədir? davam eləyək. Fərqi çox da evdə eləməlidir. Hanı Fərid? Ha, Fərid sağ tərəfini yazmamısan. Mən yazacağam onu. Başa düşməm. Yalan danışma, özün yazmamısan. De görüm. Göstərmə müəllim. Hanı yazmamısan. Bu 2 dənə yazmışdı burada. Bura. Mən nə Ha, oralar, hə, gördüm. Davam elə. 441. Məcid, hanı? Yazmamısan, hanı Məcid? Göstər görüm. O kimin kitabıdır? Hamısını deyəcəm hələ. İndi toxum var demə. Mən sən dedin ki, Adiyana sən yaddan çıxdın. Sən cavab ver gör. Səhv ellər say görüm. Ha, Səhvini silməli. 439. neysən? Ört onları. 39-u mən bir baxım deyirəm. Məcid bəy, görürsən bu da hazır çıxarmısan, hə Məcid? Bir, mənim bir, become, Ha. get, Ay, sağ ol. some, feel, grave, Malades, grow. Smell, Aha. stay, Bax 3 dənə feil var özünə sonra özünə sonra smell, taste, bilən, look. malades. Onlar dedik ki, özünə həm sifət gətirir, həm də zərf gətirir. Düzdürmü? Okay, yaxşı. Bu feillərin içindən Yad edirəm nədir də müəllim. de görüm, ey, sakit. De görüm mənə hiss etmək. Nə tərcüməli? Feil. Bu səs ver. Feel, Feil, çevrilmək. şey deməli. Get. Ay, sağ ol. Bura baxsan yana. Ay, müəllim, bu elə sual verir. Yaxşı, de gör. Ey, olmaq. Olmaq, 3 dənə olmaq var burada. olmaq şey, To be-dir, be-dir, Be, become, bir də Become. grow. Grow. 3 dənəsi olmaq. Qalmaq. Qalmaq, list, Deyirəm danışmayın. Əzbərə də olar. Mən də sən yaxşı ol. Davam elə. Bunu deyirəm də birdən. Hə, bu olsun. Dördə qədər elədik. Yox, biri eləyə, biri eləməmiş. İkidən Biri başlamış. eləməmiş, ikidən 2 ilə 3 yazıb. Bir tərcümə. 10 nətər yazmır müəllim. Hə, bax bu feilləri deyək ki, yerinə qoy günah. Düzdür? Ha, burada müəllim this perfume very nice. Yuxarıdakı feillərin bir-bir tərcüməsi Bəli. mənə deyir. Nə biz Smelldir. Tərcümə. Smell, smell gör. ətir vermək. Ətir. Hətta ətir vermək Hə, kimi də qoxu bəli. vermək. Testdir. Hə, Taste dadmaqdır. Bəli. Look baxmaqdır. Aha. Sonra feel hiss etməkdir. Sounddakı görməkdir. Səslənmək. Səslənmək. Amma telefonda sound səs görməmisən. Bəli, sound səslənmək. İndi bizə burada deyir this perfume. Perfumdur. Düzdür. Perfum bilirsən nədir? Perfum. Bəli. Duxdur. Duxudsa nə olacaq səncə? Xuy və smell. İyi verir İyi də. verir, bəli. Hə, mən indi bildim, hə. Siz Jacques. Ay, o səs ver. Danışmırıq. Dilcaus. Söz soruşur. Dilcaus. Dilcaus dadlıdır. Aha. Delicious dadlı. Onda olacaq. Yanda müəllim. Bu sözə bax da. Bu sözdə nə var burada? Nə bu Jack, Jack. nə demək danışma, nə deməkdir? Jack, Jack. Nə olar səncə? Yemək. Aba kekdir də, kek. Hədə kek. Ay, sağ ol. Onda dad verir. Aha, nə olacaq? Smell. Smell dad verir deyil axı smell. İyi verir o. Smell iyi. Taste olacaq. Taste. Yox, ha, Taste. taste Dad dad verir, verir. dad verir. Bəli. İyi verir. 3 elə. 3. Friend, friend dostum. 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 Hə, sənin dostun, bax dostdursa, burada dadına baxır da ola bilər, görünür də ola bilər, hiss edir də ola bilər, düzdürmü? Bəli. İndi baxırsan ki, buradakı feilimiz handsome sözün mənasını bilmək üçün çətin olacaq. Handsome. Nə deməkdir handsome? Bura mən Yaraşıq. Yaraşıq. Aha. Onda lookdur. Ay, sağ ol. Hədə yaraşıqlı da. Bəli, yaraşıqlı. Yaraşıqlıdırsa nə olacaq burada? Görünür də. Yaraşıqlı Bəli, görünür. Yaraşıqlı hiss edir olmaz axı. Bəli. Sonra dördü də. Kitdir. Kate nə deməkdir bilirsən bunu? Kit. Adam adıdır. Adam adıdır. Adam il nədir il? Bilirsən? Xəstə. Xəstə. Düzdür. Xəstə görünür. Xəstə görünməz də. Bu xəstə adam özünü xəstə necə hiss edir? Hiss edir. Hiss edir. Onda olacaq fil. Fil olacaq, fil. Fil olacaq. Görünmək də olar da. Bizim dildə olur, onlarda yox. Bəli, onda fildir. Sonra İkinci söz nə müəllim? Headache, baş ağrısı. Baş ağrısı. Amma burada shop deyir 5-də. Shop. Shop deyir abi, diqqətli oxu da bax. Hər tərəf ay bala ş sonra Ş A. Aha. M P. Şampun. Nə olar səncə? Şampun. Əfsu da. Şampunsa İyi verir də. Ay, sağ ol. Smell. Aha, düzdür. Davam elə. Altını da mənim elə. I don't like garlic. Garlic məna tərcümə garlic. Xoşlamıram sarımsaq. Sarımsaq xoşlamıram. Hələ smell olar da. Ay, sağ ol. İyi verir. Disgusting mədə bulandırıcı. You because dress look da. Ay, görünürsən bu paltarda gözəl. Henry bad. Pis. İndi bilmirəm. İkinci tərəfi oxu. Pis qorxmaq. Necə? Qorx, şey rəhti saçmalı da. Yəni. Görmək. Sound. Xəstə ilə görünür. Görünmək. Xəstənin yanında görünmək. Sound. Diş ağrısı varsa. Ən axırıncı odur. Hə. Hiss edir. Hiss etmək. Hiss edir, diş pis hiss eləyir də. Fildir, fil. Your idea, greed, onda sound. Səslənir gözəl. Gözəl. İdeya. Before, fil. Fil. Hardan bildin ki onu? Nəyə baxıb dedin? Məli. Bildim də nəyə baxıb dedin? Şagirdlər deyir, extra before, eyləm şeydir, testdir də. Yəni imtahandan qabaq. Before, hiss edirlər ki, həyəcanlı anxiety. Nə demək anxiety? Hiss edirlər. Həyəcanlı deməkdir. Bəli, həyəcanlı hiss edirlər. Həyəcan verici deyil. Biz ing və ed keçməmişik. Okay, ed canlara aiddir. Həyəcanlı. Okay, 3-ü. Məcid 3-ü. Bəli. 2-ni eləmişik burdan. Eləmişəm. Yox, 2-nin 10-cusunu elə. Mənim ürəyim belə istəyir. 2-nin 10-cusu. Burada nə isə var düşmənlər. Bərəkəllah. Orada iki dənə səl bir də sədli var. Görsən, yazı formaları fərqlidir. Onlardan birini seçəcəyik. Burada mən Aha, hansını seçəcəyik onu bilmək lazımdır. Və burada look demişdik ki, iki dənə feillər, iki feillər etdi, düzdürmü? Özünü həm görünmək mənasında, həm də baxmaq mənasında ola bilər. Düzdür? Burada indi look demişdik ki, onun qarşısında baxaq sarıya. Düzdür? Bir də səd var, sədli var. Səd mənasını bilirsən? Dadlı. Yox. Qəmgin. Üzgün. Düzdür? Aysa, özündən sonra ət gəlib. Ət, bəli. Anı. Yox. Hara baxıb bilir? 10-cuya baxırıq. Look, look görsən, düzdür? Look, bəli, o həm look əslində görünmək deməkdir. Look at baxmaq demək. Demişdik ki, look gələrsə sifət olurdu. Look at gələrsə zərf olurdu. Zərf necə düzəlir, Məcid? Zərf necə düzəlir? Necə düzəlir? İngilis dilində zərf necə düzəlir? Sözlə, nə mənim? Sözlə. Şəkilçi ilə düzəlir. Hansı şəkilçi ilə? Aysa, L-y. L-y deyirlər də ona. İndi burada da look görünməkdir, düzdür? Səncə görünən bir şey hərəkət eləyir? Görünən bir şey. Yəni bu orada məsələn binadır, məsələn adicə deyirəm də, indi elə başa salındı da. Görünür də, düzdür, hərəkət yoxdur burada. Həm də ki yadında qalsın, lookdan sonra ət gəlirsə zərf olur. Amma gəlmirsə lookdan sonra sifət olur. İndi səncə bura nə olar? Sel olacaq mənim. Səd olacaq. Niyə görə? Şey, sifət. Ət yoxdur, ay sağ ol da. Görünmək kimi tərcümə olur. Sara Ət olsaydı sədliyini Ay götürəcəkdi. sağ ol. Görünür üzgün və worried, narahatdır as she reads a letter. Çünki o məktubu oxuyub. Ona görə narahat görünür. Okay. 9 oxu. This, bu small. Burada mənim good. Cities, şəhəri. Deməli, bəli. Good olacaq mənim. Niyə? Həm də pol 5 small şey. Deyir balaca güllər deyir, yaxşı. Təravətli güllər. Bəli. Neyini? Smell nədir? Danışmır smell. Balaca. İyi Smell verir, iyi zəhrimar. verir, iyi verir. Ah, small. Smalldır. A hərfi olsa sən deyəndə bu E hərfidir. Bugünkü sözlərimizdən deyil Məcid. E hərfi nədir? İyi vermək. Bəli, düzdürmü? Ya iyi verir, ya da ki, iyinə baxır. İyiləyir də, düzdür? Deyir, onun yaxşı iyi var. Ay sağ ol. İndi burada səncə iyinə baxır olar, yoxsa iyi verir olar? İyi verir. Çünki güldür də, hə? Güldürsə, o hərəkət eləyə bilməz. Olduğu yerdə qoxu verə bilər. Hərəkət də yoxdursa nəyi götürürük? Sifəti götürürük. Bunlardan biri sifət, biri zərfdir. Hansı sifətdir? Biri sifətlə bir zərfdir. Hansı sifətdir? Sifətdir. Danış. Burada mənim Dedi. Deyir düzə, mənim bilirəm. Müthiş. Mən səndən eşitmək istəyirəm. Mən good sifət, o birisi zərf. O birisi nədir ki? Baxma. Will deməli. Will deyir o, well-dir. Will. Bugünkü sözümüz daha yaxşı. Növbət 8. Səkkizdə mənim. Bunu özün elə mən. Bu nə bilmirəm mənim. Nəzrəm locus. Bu testi eləmişik elə. Bəli, mən. Öz işləməmişəm heç nə. Səncə- Trend olacaq mənim. Trend deyil, tayətdir o. Bəli, tayət olacaq. Birinci olacaq da. Niyə görə onu götürdün ki? Burada S olduğunu özəm yox. S, dəm dəqiqə. Birincisi, oradakı S təkliyi bildirir. Çünki feilin sonundadır. Bu bir. İkincisi, onunla da heç bir əlaqəsi yoxdur. Yəni, ona aidiyyatı yoxdur. İstəyir S oldu, istəyir olmadı. Ay bala, look nədir? Danışma heç kim yerdə. Şeydə mənim dadını bir an düz deyim. Yadıma çıxdı, mən bilirdim yəni. Hə, də indi bunu 2 dəqiqəlik yadında saxlaya bilmirsən, imtahana gedəndə yadında saxlayırsan bunları. Deyim. Dad yox. Dad vermək deyil, nədir? Baxmaq. Baxmaq. Look deyirəm. Look, görmək. Baxmaq da var. Görünmək. Baxmaq da var, görünmək. Ət olarsadır. Ət, bəli. Look görünməkdir, düzdür? Görünən bir şey hərəkət eləyirdi. Görünən bir şey mən baxıram. Bəli, mən. Xeyr, mənim xeyr. Binada da görünür, düzdür? Hərəkət. Bu look görünmək kimi tərcümə olunarsa, burada əsas feil deyil, yəni görünmək kimidir. Özünün sonra nə gətirəcək? Özündən sonra mənim bir şey deyəm. Söz gətirəcək. Söz, sifət gətirəcəkdir. Ay bala, bax. 10-cuya bax. İkisində də look var. Bəli. Düzdür, 10-la 8-də. Öz ət gəlməyib ki. Xeyr. Deməli, bu görünmək kimidir. Görünmək kimidir, biz sifətləri götürürdük. Ət olsaydı amma zərfləri götürəcək, L-yi olanları götürəcək idik. Dediyimi təkrarla Məcid. Deyir ki, mənim burada ət olasa mən L-yi şeyim. Zərfləri götürürük. O birisində isə Gəlməzsə lookdan sonra sifət götürürük. Okay. Deməli mən 7-dən elə. 7-də mənim Dirək olacaq mənim orada. Hansı birinci, ikinci? Birinci mənim. Birinci olacaq. Niyə görə birincini Burada götürdün? mənim tast verirəm, iyi vermir, dad. Bir dad, yox, iyi vermir, dad verməkdir. Dad vermir. Bir dad verməkdir, bir də dadına baxmaq. Dadına İki dənə tərcüməsi var ha. Həm birincini gətirə bilər, həm də ikincini gətirə bilər. Birinci- Onu da biz Sifətindən onu da zərfini biz nə vaxt bilirik? Sözü. Qarşısındakı mübtəda ilə. Mübtəda nədir burada mübtəda? Ay, mən Aydır, məndir, düzdür. Mən dadına baxaram, yoxsa mən dad verərəm? mən dad baxaram, baxaram. Dad. Dadına baxarsan. Dadına baxırsansa hərəkət var da, düzdür? Hərəkət varsa sifəti niyə götürürsən ki? Demişdik ki, o feillər 3 dənə satqın var idi ha. Onlardan look bir dənəsi look idi ki, özündən sonra ət gətirirsə, zərf gətirir, zərf olurdu. Gətirmirsə sifət olurdu. Yerdə qaldı ikisi hansılar? Dirək bundan Test ilə smell. Düzdür? Onlarda ki, qabağındakı mübtədaya baxarsan, əgər canlıdırsa l-yı, cansızdırsa sifət. Sifət olur. Yaxşı, indi 5-ə bax. 5-də mənim 5-də mən. Burada Yox. print, Həmənki sualdır. Burada mən beautiful olacaq. Beautiful olacaq. Niyə? Burada mən az feil. 6-ya 5-ə baxdın, 6 qaldı. Nəsə eybi yoxdur, 6-nı elə. Eyni sualdır 5. Hə, hə, 5 elə, hə, 5 elə. Niyə görə beautiful götürdün ki? Beautiful da böyük mənasında. Böyük? Bir şeydir. Gözəl də bala. Gözəldir, beautiful. Gözəldir, düzdür. Niyə onu götürdün? Mənə o maraqlıdır. Burada always var mənim. Always-ə görə beautiful götürdün, düzdür? Görünmək. Yox, looks var mən burada. Ha. Looks. Nə deməkdir look? Baxmaq. Look baxmaq deyil. Gözəl görünməkdir də. Görünməkdir. Bəli, gözəl bu. Ət olardısa dedim baxmaqdır, görünməkdir. Görmək. Gözəl görünməkdir bura. Ay sağ ol. Görünməkdirsə hərəkət yoxdur. 6-nı elə. 6. Nariman sin Sin var idi. Səhv. Hə. Hə. 6-nı elə görüm. Birinci olacaq mən burada. Bu sözün mənası. Niyə? Niyə? Danışmırıq. Niyə? Sims. Sims nə üçün mən burada? Mən nə bilim, mən də səndən soruşuram. Orada feillərin içində var idi da, görünmək. Sim. S E N. Görünmək. Görünmək. Düzdürmü? O feillərin içində olduğuna görə, bəli, bu dedi ki, bu tərcüməsinə zadına baxmırsan. O üç dənəsinin tərcüməsinə baxırsan, hə. Taste-dir, smell-dir, look-dur. Bunlardan ücə fikirləşməlisən ki, görəsən sifət gəlsin, zərf gəlsin. Amma yerdə qalanları var idi, ha. To be-dir, become-dır, grow-dur, stay-dir, get-dir. Bunlarda isə heç nəyə baxmır. Birbaşa L-yı olmayanı götürsən. Sifəti götürürsən. Bunun tərcüməsi nədir? Anxious nədir? Narahat. Çox deməli. Hə, Narahat üçdə onu. görmək. Üçdə onu. Hə. Üçdə. Burada baxırıq. Eləmişdim. Kimdə kitab yoxdur orada? Omri vermiş. Hə, davam edelim. Burada baxırıq indi. Yermeister, Luket, Party nədir? Üçdə 10-cu. Parti. Hə, partidir. Hə. Burada deyir, mənim bacım parti deyil, müəllim. A, elə biləm axırdakı Parti idi o, müəllim parti. Hə, elə biləm axırıncı deyirsən, ən axırıncı. Preti gözəl. Gözəldir. Hı. Onda birə bu gedər də, deyir, mənim bacım görünür. Aha, ay sağ ol. Partidə də görünür. Parti gözəl görünür. Delicious, dadlı demək, dadlı görünür deyil. Deyir, dinner, smelly, delicious. Burada delicious olacaq da, deyir, yemək. Şeydə dal verir də, yaxşıdır. Smell, iyi verir. Dadlı iyi verir. 9 elə. 9-a baxır. Deyir, burada Mari, Fellas. Hiss edir, deyir o. O hiss, aha. Bu şəhər. Gözəl. Bu şəhər. John from Tambal. Nə demək John Don Van Don Dan? Rahatlıq. Rahat. Hiss edir. İnteressində maraqlıdır da, orada da olacaq. Her ideya son. Sənin onun ideyaları maraqlıdır. Olmadı, sound. Maraqlı səslənir. 8. 8. Deyir, sənin ideyan səslənir. Möhtəşəm. Great. Great. Bəli, əla səslənir. Amma ikincidə deyir o iyiləyir. İyiləyir parfümü. Aha. Xoşbəxtcəsinə. Hə, xoşbəxtcəsinə. Çünki ikinci L-yı qoysan, çünki buradakı smell baxmalı idi mübtədası. Mübtədası kişi idisə demişdik ki, zərf götürəcəyik. 7. Burada baxırıq, deyir Z deyir, qız görünür. Aha. Dress nədir müəllim? Fərdə ultimatum göndərəcəm, kitaba baxsın. Dress nədir müəllim? Dress paltardır ondan, baxın. Deyir, qız görünür. Gözəldir. Gözəl paltarda. O paltarda. Xoşbəxt paltarda. Bura lookdur. Lookdursa dedik ki, görünməkdir. Görünmək sözünə sifət gətirirdi. Amma digərinə bax, lookdan sonra nə gəlib? Ət gəlib. Ət gəlibsə baxmaqdır. Baxmaqdırsa L-y olacaq. 6. 6-ya baxırıq. Zərfdir də. Onda bu zərf oldu da. L-y varsa zərfdir. Bəli, hansı deyirsən? Deyir bu, L-y. Birə ət olduğuna görə. Hə, L-yını qoysun. İkinciyə L-y. 6-ya baxırıq. Aha. Deyir, güllər. Gül dükanı. Gül dükanı. İyi verir, yaxşı iyi gəlir də. Yaxşı da gözəl bir şey. Bəli, ikincidə amma. Deyir, it. İt nə deyir? Qoxuluyur. Paltarları. Otaqda. Paltarları qoxuluyur. Qoxladı və qaçdı. Yox, sürət qaçır. Qaçmağa aid deyil axı, qoxlamağa aiddir. Sürət şəkildə. Burada normal olaraq doqu biz cansız götürmürdük. Bəli. Amma bu feillərdə canlı götürür. Çünki o da şey eləyir axı, qoxlayır. Orada canlı götürür. Hə, 5 elə. Burada baxırıq. Deyir, pendir. Pendir. İyi verir. Aha. Disquis nədir? Ürək bulandırıcı. Əlbəttə ondur. Çünki bəli, pendir olduğuna görə, smelin qarşısında cansız olduğuna görə. Disgust ikinci də Deyir pişik içdi. Milk südü. Şey, südü də. Cəld şəkildə. Dadlı. Bəli, Fərid. Dördüncü tapşırıq. Neçədən? Exercise. Bilirləmi? Ha. Exercise 4 neçənci? Elə birincidən başla. Birincidən. Deməli, bir də join work. Walked gəzdi. Walked gəzir. Cəld də. Quick, quick. İndi quick cəld demək. İndi orada hansını götürərsən? Birincini mən. Birincini götürərsən. Çünki walk on feillərin içində var idi. Deyirəm L-yi. L-yi. Əlbəttə baxmayanda belə olacaq da. Ay, öyrənməmişsən o feilləri. Öyrənmişəm. O feillərin içində walk var idi. Xeyr, yox idi. Bəs niyə görə L-yi olmayanı götürsən ki? L-yi olanı götürsən də, L-y olanı, zərfi götürsən də. Bəli. İkidə də beautiful L-yi götür. Danışmırıq. İkinci nə də? The children dance, deyir, uşaqlar gözəl dans etdilər. Hansı olacaq? L-yi olan. Beautiful, gözəl şəkildə üçü. Aha, sonra burada become var. Aha. Ona görə cold olur. Aha. Şey, soyuq. Hava oldu. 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 Become olmaq idi. Tamam, olmaq. 4. 4-də deməli, look at. Deyim, mətbəx. O, look at. Gördüm. Baxır, baxır mətbəx. D. Baxırdı mətbəx. Zərf olacaq da orada. Read ilə, L-yi read. Çünki lookdan sonra at gəlib. Bəli. Sonra? Sonra look at var burada. Aha. Burada deyir, şey, angry olur. Bəli, çünki lookdan ət gəlmədiyinə görə tərcümə elə 5. Oğlan güldü, amma qız gülmədi. Qız sirlidir. Pis göründü. Pis göründü. Sonra 6-da Mən deyiləm hələ. Elə də fərqi yoxdur. Milk deyir, süd dadlı. Deməli, mənim birinci gələn şeydir. Ayşə, çünki milk isə cansızdır. Cansızdır, zərf olmayan götürmür. Dəhşət dad verirdi. Children uşaqlar walked yoxdur da. Zərfi götürür. Bəli. Sonra 8-də Become var, quit. Quit nədir? Quiet, sakit. Tərcümə edirik. Biancanın voice-i. Nədir Biancanın voice? Səsi. Səsi. Suddenly. Ucadan gəlir. Qəflətən. Become. Gedə. Gəldi. Gəldi də. Become. Oldu. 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 Nə oldu? Quiet. Sakit oldu. Become da bugünkü sözlərimizdən. Də olmaq. Deməli, ikinci baxırıq. Speak var, danışmaq. Deməli, orada sözünü yoxdur, zərfi götürür. Aha, düzdür. Sound var da. Bəli. Plants. Bəli. Okay, 5 oxu. Birincidə L-yısız, taste var idi. Okay, orada test 2 dənə idi. Biz nə bildik ki? Dadlı. Adı nədir? Biri inləməkmi? Biri dadlıdır. Bir dad vermə, bir dadına baxmaqdır. Dadına baxmaq. Deyir ki, mənim doğum günümdə kek dadlı idi. Dadlı dadırdı da, yəni gözəl dadırdı. Burada kekə baxırıq da, kek cansız olduğuna görə biz də sifəti götürürük. İkincidə taste var. Orada da colorful-dur. Bəli. Üçüncüdə Olmadı. Olmadı. Başdan başlayırıq da. Ay da taste var. Bəli, bəli. Testin əvvəlinə baxmalı deyilik. Gördüm mən, canlıdır o. Ha, sağ ol. Everyone-a bax. Nə canlıdır müəllim orada? Everyone birinci sözümüz. Danışma. Everyone nədir? Everyone, hər kəs. Everyone-a ona yazılır. Bilirdim müəllim. Amma mən bundan soruşuram hocam. Bugünkü sözlərimizdən. Bəli. Hər kəs dadlı keki diqqətli şəkildə. Burdan nə everyone canlı oldu da. Ha, ona görə testin əvvələ baxırıq, feillərin əvvələ baxırıq. Canlıdırsa L-yi, cansızsa L-y-sız. 3-də. 3-də B var. Bəli. Angry olacaq. Bəli, çünki Helen, o Helen baxmırsan burada. Bir varsa birbaşa birinci tərcümə edirik. Helen nə olacaq? Əsəbidir bu. Əsəbi olacaq. O nə vaxt ki görəndə bu dağınıqlığı, mess dedik ki, dağınıqlıqdır. 4-də. Get var idi, yox idi. Niyə yox idi ki, çevrilmək. Hə, get idi, bəli. Hətta fərqi yoxdur da. Get var idisə onda aha, üçü birbaşa. Bəli, hava nə edir? Çevrilir. İstiyə, yəni istiləşir. Nə edir? Spring is coming-dəki spring gəlir, yaz gəlir. 5. Orada taste var. Burada artıq baxmalıyıq mübtədamıza. Mübtədamız nədir? Cansızdır. Cansız olduğuna görə nə götürəcəyik? Good. Bəli, çünki Canlı olsaydı Biz veri vaxtıdır götürəcəkdi. orada. Bəli. Deməli, Okay, oxu. Deməli 6-da Burada Z-dən sonra gəldiyinə görə Quickly L olacaq. L-yı, çünki Z var orada, canlıdır. O qısımda Luxdan sonra ət yoxdur. Ona görə yəni Ay, sağ ol. L-ını götürürük. Gref yox idi də onların içində. Var idi. Gref. Axırıncı sözümüz olmaq. Grov gibi. A o, o olub E də çevrilib də keçmiş zamanda. Onda angry olur. L-yı. Hə, hə, düz, düz. Aha, O 9. qısımda da quick olur. L-ın. Bəli. Onda da lookdan sonra ət yoxdur. Beautiful. Beautiful. Danışma. Beautiful, bəli. Çünki ət olanda zərf demişdik də. 7 nə eləyir? 8 6 qalsın. 6 7 nə eləyir? Ha, yaxşı. 7-də heç müəllim həmənki kimidir də. Aha, ikisindən birini seçməlisən. Bir də John Het Z Plate. Burada Krefli olacaq. Orada Nəyə baxdın ki? Plet var, Plate var. Plet, mən xəbər tapmalısan. Xəbər plet deyil axı. Hetdir. Hetdir, hold deməkdir. Hold deməkdir. Oradakı yoxdur Yox onların idi içində. də, LY götürürsən. Götürürsən. Ju Julian Person. Burada K, burada Krefli olacaq da yenə. Niyə, nəyə baxırsan? Julia. Ay bala, Julia adam adı, ona bax, xəbərə baxırsan. Xəbər izdir. İzdir də. Hə, də orada da yoxdur. Krefli. Niyə? Tubi nədir bəs? Tubinin formaları nədir? Əmizar. İz yoxdur. Onu tubini elə əmizar vermir. Bəli, on, o, hə, bəli orada var. Var idi, Əmizar. əmizar, Bəli, bəli, bir Krefli olacaq. olacaq. Hə. Burada İran tuzdur. İran deyir, ay bala, ayran. Ayran. Ayran, ran, ayran canı Ayran qıçqılı. deyildi də ayran. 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 Ayrandır. Onda olacaq L olacaq da, Hə, qıçqılı. fe'llərin içində yox. Bəli, yoxdur. 5-də yulluq burada olacaq qıçqılı look var idi. Baxmaq, görünmək. L hansı? Quick-dir də, Dörd 4-də. qaldı. 4-də oxuyuram da mən. Hə, 4-də oxudum. Hə, burada Johnny was var, Aha. Əmizar, was var. Burada şey olacaqdı, ya, quick. Bəli, çünki Əmizar, was, was var idi. Aha. Sonra you look-dur. Burada quick olacaq. Look var idi, baxmaq. Ondan sonra 5-ə baxmırsan ay bala. Bəli. Hanı quick 5-də? Nə? Hə, 5-də Ay sən Ay, qarışdırdın. qarışdırın. Trade olacaq, trade, trade. Trade görə tired. Tired bugünkü sözlərimizdə var idi. Tired. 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 Yorğun. Bugünkü sözlərimizdə yox idi. Hə. Tired yorğun deməkdir. Look-dur da, trade. Bəli, bəli, çünki look varsa, Bəli. 6. biz demişik ki, sifəti götürəcəyik. Z B 1 11. Anarı. Anarı. Deməli, Rubbe olacaq. Deməli, burada tiredli olacaq da, müəllim, L tiredli. Aha, nəyə baxdın? Rubbe xəbərə baxıram da. Aha. She song. Burada da happy olar. Bəli, çünki sang sing idi, oxumaq deməkdir, keçmişindədir. Soundsa sound var idi, happy olacaq. Aha. I speak English. Burada da well olar, yox idi olar. Aha. Her English is var xəbər burada good olacaq. Bəli. Oxu Məcid, 10-cunu oxu zəhmət olmasa. Exercise onu. 8-i 10-cunu da. 8. Bəli, sən də ərəb psixoloq gedirik də. Çünki sən öz növbənin cavablarını Mehmetdən köçürdürsən. Elə bilirsən ki, mən deyir də. Davam elə. Məcid davam elə. Onu. Da, deyir, çox da, da. Tar. Birdən başlayıram mənim. Ondan başla. Demə bax mənim bu deyil. Fərqi nədir ki onda sənin üçün? Mən fərqi çoxdur. 10-cu Müəllim yazmır, müəllim yazmır. Arxadan birinci mən. Deməli, şey is verir müəllim. Benim burada indiki zamanda o is var mənim burada. Aha. Onda varım oxumalıyım. Bəli, to be var deyə biz nə götürəcəyik? Varım. Varım, hadis 9. Deməli, he speak. Aha. He speak. Burada mənim speak nədir? Mənim ora ona oxuyacağam. Speak danışmaqdır, keçmişi spoke-dur. Onların içində var idi spoke. Yox idi, düzdür. Biz LY olanları götürəcəyik. Varım. Varım. Hadi izi götür, iz var da. Bəli. Sonra 8. 8-ə mənim burada mənim Tidi götürəcəm mənim burada. Tidy'ni götürəcəksən. Düzdür? L olmayan götür. Niyə? Burada mən sifətdir mənim. Sifətdir, düzdür. Bəs niyə görə onu götürdün? Nəyə baxıb onu götürdün? Hansı bir şey səni vadir edir? Deyil də mən orada avıyam mənim olar. 8-də hanı olmadı. Ay belə xəbər tap da, xəbər tapıb mənə Zeydir də, xəbər Zeydir də mənim burada. Xəbər. Xəbər. Z də xəbər olur. Z artikel. Ay, mənim Xəstə də bunlar. Diş hissi o, xəbər orada. Xəbər neçənci yerdə gəlir ha bala? Mübtədadan sonra. Xəbər oradan Putdur, put. Qoymaq deyil, daha Bəli, sonra put. danışdınız. Putdur. Var idi onların içində. Zəhrimar var idi. Yox. Xeyr. Ona görə Elvay olanı götürürsən. Elvay olsun. Sonra mənim 8-də, 7-də deməli, 8-də, 7-də mənim Ha, bu da to dedi. Budun səs üzü. Yur var mənim. You var. Nə olsun? Xəbər tap. Ay sağ ol. Sim nədir? Var idi onların içində. Bəli. Bəli, müəllim. Hə. Nəyi tərcüməsi bilirsən? Yox. Sim də müəllim, o görünmür. Görünmək. Görünmək, bəli. Görünmək. Bəli. Altı nədə? Sonra 6 müəllim. Si asveri. Ansvə. Danışmır. Ansvə. Nə demək bilirsən tərcüməsi? Ansvə. Asveri. Cavab verin. Cavab ver. Var idi onların içində. Xeyr müəllim. Yox, heç nəyi götürürsən? Xeyr verir. İkinci var o. Ha. Baxın. Ha. Davam elə Mehmet. Burada baxırıq, deyir o. Yəni burada ikincini götürəcək də. Keks. Baxın 5-ci də deməli. 5-ci birdən başlasın da. 5 birdən başladın. Hə, ikincini götürdün. Hə, tamam. Düzdür. Çünki kuk yox etdi onların içində. Nədir kuk tərcümə, kuk tərcümə. Bişirmək. Bişirmək, koxen. Aha. Deyir ki, iz var burada. Birincini götürəcək. Davam edelim. Sonra üçüncüyə baxırıq burada. Orada da. Voz var müəllim. Bəli. Şey, birinci götürür. Sonra İkincini götür. Deyir, place var, o yox, Yox idi onlar. ikincini götürəcək. Aha, 5-də də. 5-də də baxıram, voz var, birinci. Okay. Evə 250. bircə dəqiqə. Oraya yazmışam axı bilmirsən. Olsun da izah eləyəsən. Ev yoxdur. Mən baxacağam burdan. Verin Səhifə oradan. 41. Gedəndə dəyişək. Ha, yaxşı. Mənim deyirsən 41 izah De eləyir. görüm mənə. Mən ürəyim istəyir, mənim üçün mən birincidə izah elə. Mən Birincini- səhv Ay eləmişəm. Hə. müəllim, bəli. Konse. İndi səndən nə istəyir danışmır. Bax, Deyir, wrong düzgün nədir variant. bugünkü sözümüzdür. Nə? Ay, səhv edə Demə. səhv edə. Səhv yanlış. Wrong, wrong da yazılır. Ay sağ ol. Səhv variantı istəyir, Bir də düzdür? səhv variantı İndi. istəyir. Burada Atlantik Cavabda Dayan. Dayan cavab dayan. Burada səhv Müəllim, variant. məclis danışır. Z Atlantik Okeanı, Z Manchester, C Z Temiz, Z London, Z İngilis. Dayan. Ay da baxa nə qədər Dayan da working səhv variant. Tutun da dayan. Mhm. Dahi. Kim daim D. D, D variantı. Niyə baxdın? Londondur da. Ölkədir. Ölkədir. Şey, şəhərdir də. Şəhərdir. Şəhər ölkələrlə demiş ki, işləmir. İşləmir. Hə, yaxşı. Sonra hansı üzrə istəyir müəllim deyim, bilmirəm deyim. 10-u, 10-u. 9 səhv eləyir. Yo, yo, yo. 9 səhv eləyir, 9-un izahatını ver mənə. Z bütün the work variant, düzgün variant, səhv variantı seçin. Work'dur. Beefensland seçindir. Dayan. Nottingham, İrlandiya. Burada müəllim Baykal çaydır. Göl də. Göl, göl. Sentr Avropa. Mən izah eləməliyəm. Yox. Dayan. Mən deyim müəllim. mən. Sakit Ben deyəcəm də. Görək də Allah qoysun. 3 ildir burada yox. Beefin. Y variantı. E var, təpən haqqı elə. Niyə O müəllim? elə düz. United Kingdom. İrlandiya, bala, İrlandiya. Bəli. Ölkədir də, düzdür. Bəli. Ölkələrin qabağında işlənmir daxil. Ha, onda United Kingdom'dur. Z United Kingdom. Hə, Z United Kingdom. Z, ürəyim D hansı? variantı. Ürəyim istədi, 10 variantı. Bax, Müəllim, 12. Onu səhv eləmirsən? A mənim 12, mənim 12, 12. 12. 12-ni səhv Və eləyib. mən qaldım ki müəllim. Gələcək də Mən bu iki izah nədir? 12. Hə. Ha, Z burada səhv variant. Parti. Burada bay 12 düz hə. 10 left left. Sağ deyil, left. Hə. 12 B. Bizə səhv Yaxşı. istəyir. Bay burada Bu çətin olacaq ya sənin üçün. mənim deyim də izah eləyirəm. Elə. Ba bay indi bu səhv bu düzdür. Bay chance, hə. Y düzdür. düzdür. Bay D chancedır. on the left. Bu da düzdür. Hə, solda deməkdir. Bəli. Sonra it's it's is a It's a pity. Ha, bu qalsın. Nəfis. Aha. Bax indi Bu düzdür da. C düzdür də müəllim, it izləmir. O da Düzdür, is. ha. Ha, onda bu da düzdür. Cavab A, B variantı. B var. Əzəl da düzdür. Pleasure şey deməkdir, məmnuniyyət deməkdir. Bəs orada Məmnuniyyət səhv sayılmır. nədir ki orada belə? E artiklı məmnuniyyətlə sayılmır axı. Bəli. İşlənmir axı. Məmnuniyyət nədir mən? Məmnunam da sən. Yox, yox, işin məmnuniyyət nə? 13. Ya, növbəti. 15. 15. İzah elə müəllim. Ha, elə. Deməli, 10 Z A Z H. Hə, bu düzdür də müəllim. A variantı düzdür. A, isə 11 A, hə, düzdür. Sonra Bizdən səhv istəyir. Ət, bu da ət. Midnight. Midnight deməli gecə yarısı. Gecə yarısı. O ət bir bax orada ət verib, bir Nə variant olmalı idi? səhvdir. Nə olmalı idi? İn. İn olmalı. Bizim dərsimiz prepositiondur. Deməli, Dərsimiz sözöndür. Bizə sözündür, hə, isim, şeydir. Night, midnight. Elə bunlar nə ət işlənir də? bizdən səhv istəmir müəllim. Bəli. B, deməli mən orada unudum. Cavaba varianta baxıb mən də deyərəm. Cavab nə olsun Deyirəm bizim? mən- İzahatın ver də Elə onda o da. verirəm. Mən nə deyirəm? Deyirəm, Səhv deyirsən də, səhvdir. ətlə işlənmir. Verilən variant. Ət işləmir axı müəllim. A, midnight nə ət işlənir? O düzdür. Orada problem. Hələ ət midnight ver baxı. Hayır. Z səhvdir, ət yox. Ət midnight Hələ olar. mən Z də deyirəm ki, olmasın da səhvdir o deyil. ifadə. Ay bala. Ay da mən düşmək olmuyor. Sən mən səni başa düşürəm, sən də mənə başa düş. Əslində sən də mənə başa düşürsən, özü variantdan çıxarmağa Bilmirəm çalışırsan. axı mən nə deyirsiniz. Deyirəm ki, orada Axı səhv B olan variantı səhvdir müəllim də. Yəni B variantı səhvdir. sən səhv fikirləşib düz cavab verirsən. Mən istəyirəm ki, düz fikirləşib cavab verəsən. Ay bala, Ət midnight səhvdir. orada səhv olan ət deyil, Z-dir. Z də də ət midnight deyirəm səhvdir. Müəllim ət Z midnight səhvdir. Bu Z səhvdir. Hə də ət Z midnight səhvdir. Z-ni də cümlədə vermir. Sən deyirsən ki, ət səhvdir. ət Z midnight səhvdir. Və yəni Sonra, Nəysə də mən nə deyim. sonra Mən 20-ni bax da. 20 deyim. 20-yə qədər yoxdur. Yox. Ayda sağ ol zəhmət. Yedincisi Daha sınaq burada 26 var. birincisində artikel verməyəcək. İkincisidə isə 100 deyə artikel verəcək B variantı. Bəli. Çünki hansı sayıla bilən tək sayıla biləndir. Bilirəm də müəllim. Sayılı yəni qarşısına e verilməli, təkdir. Bilirəm. Birincisi demişdik ki, S ilə off bir yerdə gəlirsə, Z gedir. Onda verəcək. S ilə off gedirsə saylarda ha. Gedir, Bəli. B Z gəlir onda. Sonra növbəti. Sınaq 26. Sınaq 26. Gedirəm. 2-yə baxaq bir də. Baxın müəllim. Bax. To ver burada mən Ha, mənəm ya. Neçə neçə yedirir müəllim? Elə mi? Sən nə şey? Deməli most 3-3. Hə mostsa bu müəllim deməli verməyəcək. Neçəyə baxırıq? 2-yə. İkiyə. Sınaq 26 Aa, 2. Üçün söz nədir? To ver. Bridge. Güllədir də, ha. Gül Körpü, körpə güllənər müəllim. Tower. Amma bu Tower Bridge körpünün adıdır. Güllə körpüsüdür elə bir günə ki. Hə. Deməli birincidə işləməyəcək, ikincidə London şəhər adı işlənməyəcək, üçüncüdə isə körpüdə elə onda da işlənməyəcək. Mənə qulaq as. Birdə niyə işləmədi ki? Necə müəllim? Birdə niyə işləmədi? Mosfer baxı biz demişik, la sifətin üstünlük dərəcəsi olanda işlənir S-nə. Feil gələrsə, sonra feil Danışma, gələrsə. hə. Most sifət Bəli, mən deyməliyim. Mən də deyim. Neçə dəfə Turist dedim? gəlir, özündən sonra turist isim gəlir müəllim. İsim Mən də gəlirsə vermirik. Hə, Feil isim gəlsə gəlir. verər. Mostdan sonra feil gəlir. Ay şeydə zərf Aynen. bir şey İsim gəlir, müəllim burada. Sifət gəlirsə. isim gəlir. Mən də dedim sifət gəlirsə. Yaxşı. Most özündən sonra isim gəlirsə mostun tərcümə. Nə hə? Ən Ə, yo, yo, həmin. Əksər. Əksər insanlar, hə, əksər turistlər. Bəs sifət gələrsə öcə əndir. Əndir onda. Növbəti. Mecid. Məhcər. 26 bir yaxşı. Deməli 15-ci sual. Yox, 9, Mecid. 9. Mecid 9 elə. 9 müəllim. Deməli müəllim. Last project var. Mənim birinci düz müəllim. Paragraf. Paragrafdır, yəni. O düzdür. Paraqraf bax. Bu izah eləsin sonra deyəcəm. Mənə qulaq as. Last, last haqqında məlumat vermişdik ki, last özündən sonra nə gətirərsə qabağında Z işlənir, nə gətirməsə işlənmir. Last özündən sonra. Last, last, last. Tarix bildirən sözlər. Tarix deyəndə yəni vaxt bildirən sözlər. Ay, nə bilim, həftə, gün, il. Bunlar gəlirsə lastdan sonra heç nə işlənmir. Amma digər nə gəlirsə gəlsin Z işlənir. Dediyimi təkrar elə. Deyir ki, müəllim, vaxt, ay, il, saat gəlirsə mənim last işlənmir. Aha, Z işlənmir. Z işlənmir. Amma O işlənmir. paraqraf gəlsə, kitab Paragraf, gəlsə, orada stansiya last gəlsə Z işlənir. işlənir. Paraqraf vaxt bildirmir ki. Xeyr müəllim. Onda last işlənəcək müəllim. 9-a baxıram. İşlənəcək. Sonra müəllim Deməli bu səhvdir. səhvdir müəllim. Sonra mən burada da mən 3 də səhvdir müəllim. Z 4 olmuyor da müəllim. Nə deməkdir weekend? Bilirsən onun tərcüməsini? Baxaq 3-ə bax. 3 3 3. 2 nətər oldu? Hə, 2 nə oldu bəs? 2 qaldı. Last weekend. Weekend Həftə sonu. Həftə sonu olur. Onu bir düz müəllim. Bəli, çünki Z istifadə eləmirik də. Bir last-a aiddir, burada next-a aiddir ha. Sonra mən 3 də səhvdir müəllim. Bəli, 3 səhvdir. Sonra 4 müəllim Z last müəllim faqi. Danışma, bax indi. Düzdür müəllim. Hə, bu da. Və mən çıxaracağam. Bu iyi söz. Bugünkü söz bax, görürsən page deyir bu söz. Page nədir bilirsən? Page-dir o, page-dir o. Nədir tərcüməsi? Hə, Hə, sən bax səhifə. Səhifə. Deyildi də. Page-də yazılır, page. Burada işlənəcək bu düzdür müəllim. Burada Z mons, burada səhvdir. 2 4 Y var. Bax bugünkü mans da bugünkü sözümüzdür. Nə Yazışları tərcüməsi? düşür, müəllim. Deyilişlər düşür. Nə tərcüməsi? Müəllim. Mans müəllim şey də müəllim. Mons deyil, müəllim, mons. Yox, mons deyil müəllim. Hə də mons nə deməkdir? İndicə Ay, deyil. yox, həftə də müəllim. At da müəllim, at. Ay da, ay. Ay, ay müəllim. Ay. Necə ümid işığı gözləyirsən uşaqlardan ki, ay Allah, mənə desinlər. Nə olar, sakit dayansınlar, mən eşidim, cavab verim. Bu özünə güvən də. Sonra cavab oldu 2-4. Növbəti 15 dedilər çünki. 15. Hə, bəli, 15. 15. Elə 15-dən. qəşəng vermisən ki. Burada müəllim. Burada Deməli görəm Mecid müəllim. Park var, müəllim, onu görə mənim Z işlənəcək var burada. Ha, park adi bir isimdir də. Z işlənəcək. Bəli, C. Amma olsaydı Nizami falan parkı olsaydı, hə yox onda. Birinci nə parkıdır? Heydər parkı var, müəllim. Heydər. Heydər də elə Hyde Park. Doğru. Heydər yazılmır ha. İngiltərədə oldu da Hyde Park. Sonra müəllim işləməyəcək müəllim. Sonra mən Sunday var, müəllim. Sunday nədir? Abone. Danışma. Sunday mən burada. Sunday nə deməkdir? Bilirsən tərcüməsi. Sun mənim Sun günəş. dedik. Hə, sun günəşdir deyəm. Sun günəşdir. Day nədir? Gün. Bəli. Günəş günü olur onda. Bazar günü də müəllim. Sunday bazar günü. Bazar günüdür. Bəli, deyirəm də müəllim. Sən günəş deyirsən. İşləməyəcək müəllim. A variantı. At da. Sonra Günəşli gün, sunly. sunny. Sonra keçdi 27 sınaq. Yox hələ burada mənim ürəyim istədi. 18. Varsa düz. 18. 3 dənə elədim də. Yox. Yox, bir qaldı. Ha. 18 Mecid. Mən burada TV sat var, mən televizyonun qabağında işləmir müəllim. Ay sağ ol, malades. Radionda Radioda işləmir. işləmir müəllim. Dən də də necə işlənmir? İşte. İşləmir müəllim, işləmir. Hə. İstisna idi o, radioda. Z radio. Radioda işlənirdi, televizorda işlənmir. İşləmirdi, bəli. Radioda işlənir, sonra İşləmir sonra. sonra Buna vururuz, bu qorxdu. İşləmir, işləmir. Orada İşləmir işləmir. müəllim. A variantı müəllim, A variantı. Bəli, A variantı. Bu nə demək ki, müəllim? Salam videosunu. Davam elə. Neçə müəllim? Mənim ürəyim istəyir. Sınaq 27. Hə, 27 neçə? 9. Sən 7. 7. Başla. Səhv eləmisən? Bəli. Yalansa. Yox, Yazıq deyirəm də ki, müəllim. səhvdir. Biz səhvlərimizi deyirik. Hə, deyirəm müəllim. Elə. Burada Z Sky olacaq birinci. Bəli, ikincidə. vahidlik bildirir. Burada ikincidə oldu, birincidə də milyon. Ay, şey, ay, off da var müəllim, cəmdə də olmayacaq. Bəli, malades. Əgər olmasaydı E olardı. Bəli, bəli. 9. Necə deyil? E milyon nədir ki? E milyon. Hə, də milyon E sonu deyil. Növbəti. 9. 9. Burada Londonda işlənəcək. Halaldır. İşlənməyəcək. Ay, şey, İşlənməyəcək. bankda işlənəcək o hissəsi. Bəli. 18. Temiz nədir bu? Çay deyil. İşlənməyəcək, işlənməyəcək. Hə. İşlənəcək. İşlənməyəcək. Təfən haqqı deyəm də. Temiz nədir müəllim? Temza saytda Londonda. Çayda onda işlənəcəkdi. Aha. Nə tür olur? Ha, çaylarda işlənirdi, B variantı. 27. 15. Yaxşı. 18. Sonra 18. 27-yə baxalım müəllim. 18. 18. 18-ə bax. 27-yə baxalım. Burada mürəkkəb, isir, burada baxırıq. Mürəkkəb deyil. Payda nədir? A-da pay şey. 18 pay də ödəniş günü. Pay ödəməkdir də. Pey ödənir. Ha, onda A çıxır. Burada ikinci sözə baxırıq. Tion var. Hə. İyon Tion. Sonra isimdir. Amma sadə düzəltmədir. Hə, 18. İkinci Podcast var. modern IT, modern. Modern müasirlikdirsə, IT-yə də şəkilçi olar Ha, da. onda bu da getdi. Müasirlik. Yazmısan. C-dir də, onu da müəllim. Üçdə Bəli. bax. Tuz, pasta, Diş diş pastası, pastası, oyun meydançası, head. Nədir head? A, bir yaxşı. Yox. Nə müəllim? Heç Baş. başa düşmürəm. Hə, bax. Ek ağrısı, bəli. 27-yə baxaq da. Gözlüyündə gələcəyik ora qədər. Qaldın? Bəli. Növbəti. 27. Fərid. 27-də mən pasif istəyir. Nə deməkdir post ay, passiv deyil, possessiv. Hə, posesiv. Hə, nədir? Deyən yerliyi soruşur da mənim burada. Hə. Yerliyi soruşur. Burada mənim general. Burada mən birincidə mənim iz işləmir də. Bizə dəqiqə necə iz işlənmir? Hə, bir apostrof etsə yəni ki. İşlənmir. Hə. İşlənir baxın necə yəni işlənmir. Korrekt variant düzgün variant deyir də müəllim. Hə. Düzgün burada səhv işlənir. Mən bunu deyirəm. Yəni o apostrof S nədir ki? İzdir də. İzdir. Ay müəllim, onda yox, hə. Cümləni oxu. İz deyil o, həzdir. Çünki apostrof S-dən sonra held nədir? Bilirsən, heldin tərcüməsi. Held nədir oradakı held? Kömək. Olmadı. Tutmaq, saxlamaq. Held. Burada keçirilmə bəyanasındadır. Has held. Üçüncü formadadır. Üçüncü formasındadır. Hold, held, held. Has-ın qısaldılmışıdır o. Lap tutalım ki, mənə qulaq as Fərid. Pis variantda, pis vəziyyətdə qalmısan. Heldin mənasını bilmirsən. İsimdir, nədir bilmirsən, düzdür. Onu lap tutalım ki, götürdün isim. Bu oldu sənin yiyəliyin. Yiyəlikdən sonra xəbər tapmalısan axı. Gör orada yiyəlikdən sonra, helddən sonra xəbər var. Xeyr. Twice 2 dəfə deməkdir, eyyə il deməkdir. İldə 2 dəfə xəbər olmadığına görə, deməli held orada nədir? Xəbərdir. B. B-də mən famous firmadır. Olmadı, famous. Məşhur. Məşhur. Sifətdir. Bizə nə lazımdır? İsim, isim lazımdır. Bu gedir də. Hə. Bu getdi. Sonra it is, or mən burada isim əvəzi idi də. Hə. Ona görə bu da gedir. Hə. Lap tutam ki, əvəzli ilə baxın, it isdir, she isdir, he isdir, what isdir, which isdir, where isdir. Bunlardan sonra nə olursa olsun demişik ki, yiyəlik ola bilməz onlar. Orada mənim sin nədir ki? Sin, bax, bərəkallah. Keçmişik də bala. Xəbər idi, si görmək, so, ikinci sütun. Sin üçüncü sütundur. Üçüncü sütun mütləq şəkildə nədən sonra gəlirdi? Üçüncü xəbər. Yox. Nədən sonra gəlir üçüncü sütun? Have, has, haddan sonra gəlmirdi. Demək, oradakı apostrof S nəyin qısaldılmışıdır? Həzin. Qaldı bir dənə bu da. Y variantı. Həm də Y variantı demiş ki, əmzar varsa, was were varsa, ondan başqa bir dənə də apostrof S varsa, o şey nə olacaq digəri? Yiyəlik olacaq da. 28 elə. 28-də deməli, düzgün variantı deyil. Piece of mənim bu informasiyon biraz piece deyildi. Mən biraz piece. Hə, bir, hə, olar biraz. Biraz məlumat olmur axı. Biraz məlumat verdayə. İndi sən baş hansı variant dedin sən? D variantı, A variantı. Düzgün olaraq o seçdin. Onda digər variantların səhv olma səbəbi mənə söylə. Adam mən deyirəm. Hə, məsələn B variantında səhvimiz nədir? Nədir? Nədir səhvimiz B-də? Hansıdır? 28-də də B. Hə, B-də mən a piece of information. A piece of nə mən? A piece of deyir, polis, a piece of biraz məlumat verdi ailə. Bildim, o bildim. B-də səhv nədir? A piece sistemdə olmalı. A piece sistem deyil. Of-la işləməkdir. Yox. Piece sistemdədir. Qabağına bax onun. E işlənib. Bu o demək lazımdır ki, cəmlə E işlənib də. Ənlə informasiya. C-yə bax. Ənlə informasiya işlənib. İşlənməz. Sayılmır. Piece of information. Piece. Burada ən ver, Y verməlidir. Piece. Tutum bildirən sözləri biz nə demişdik? A piece of, a bottle of. E ilə işləməyib də burada. E-si yoxdur da. Burada Filiz, Filiz. Yanlış məlumatlar. Necə? Səhv nədir Y-də? Filiz işlənib. False, yəni o işlənib deyə səhvdir. İnformasiyon var da, S. S var. İnformasiya sayılmırsa axı necə S verə bilərsən? Növbəti. Sınav 28-də. Yəni mən sual verirəm. 6. Yox, 5 5-dir. Götür elə də elə. Yox, yavaş onsuz mən qayıdacam əvvəllərdən sual verəcəm. Növbəti. Neçə növbətidir? 29-u. Hə, səhvimiz yoxdur 28-də. 28-i 5. 5-ə baxırıq. İndoneziya ölkədir burada. Hə. İşlənmir. Hə. Mosda işlənir. Dəqiqə. Danışma yerdən. Yarlı. Yarlı. C variantı deməli. Deməli boşduq. C variantı. Mosda niyə işlətmədin ki? Mosda mən dedim. Niyə işlətmədin? Özündən sor. Ayda yo yo işlənir axı burada işlənir. Niyə? İsim gəlir də. Fərid nə danışdı? Mostdan sonra müəllim. Ha, niyə işlətmədin? Ha? Ki, mor. Danışma, heç kim birdən danışmasın. Fərid niyə işləmir Fərid? Fərid köçürdü sən arxadan. Fərid niyə işləmir? Yox. Mostun qabağında niyə Z işləmir? Fərid cavab ver sualıma. Most. Ha. Most müəllim olmur axı. Niyə olmur ki? Olanda olur, olmayanda olmur da. Yox, mənim sualımda var. Yox, de gözlə. Həmin vaxtı şey eləmişəm, dərsə qulaq asmadığım vaxtları. İsim gələndə müəllim deyil, işlənir də. İşlənir, düzdür? İşlənmir, işlənmir. Children uşaqlarda isimdə işlənmir. İşlənmir, isim gələndə işlənmir. Hara sən şu? İsim gələndə işlənmir. Bir, əgər sual, bir müzakirə olunursa burada, zəhmət olmasa yadda saxla. Necə? Qulaq asırdım da. Qulaq asam belə cavab vermir axı. Nə oldu elə bütün uşaqlar cavab verə bildi. Ayə. Hamı cavab verdi müəllim. Axı verdilər də cavab. Yox da hamı cavab verdi. Niyə görə pisə baxıb nümunə götürsün? Yaxşıya baxıb nümunə götür də. Yox da sən deyəndə. Mostdan sonra bala sifət gəlirsə Z işlənir, gəlmirsə işlənmir. Aydındır? Burada children gəlib. İsim. İşlənmir. Digəri. O deyəsə ifadə idi hardasa. Hə var idi də. Yaş əgər say göstərilirdisə və axırıncıda early age, age-də yaş göstərilirdisə 13, 15 Z işlənirdi. Göstərilmirsə N işlənirdi. Ona görə cavablar C variantı. Növbəti. 23-ə qədər. 7-yə baxırıq. Deməli, Smith are having good yaxşıdır. Feildir də bu. Ha, good feildir, düzdür. Deyəm, mən deyəm, çaşmıyorum. Özüm baxacağım. Bahamas. Bahamas. Adalarda işlənir də. Bahamas. Ha, cəmliyi bilir də ən azından. İşlənir. Sonra Godard. Smith. Burada cəmlikdir, ona baxdıq. Sual bildirir. Yəni, sonra o, baxırıq ki, axırda qabağı Z işlənir. Variantımızda qalır B ilə D. Qudda də E işlənir də, E. Quda görə E işlətdin, ha? Bəli. Qud nədir tərcüməsi? Yaxşı. Hansı nitq hissəsidir? Feil, demək. Nədir? Sifət, sifət, sifət. Sifətdir. Sifətlə E işlənir. E-dir. Hə? E-dir. E işlənir, sifət. E artikli nəyin qabağında işlənir? Hansı nitq hissəsi? İsmi qabağında işlənmir. Bəli. Sən orada abala, variantı düz götürürsən, izahatını səhv verirsən. Bu o deməkdir ki, sən bilmirsən. Bəxtün gətirib. Qudda niyə işləmişəm? Abla, özünə sonra isim gələrsə işlənir də. Hə də. Time nədir? Time nədir? Zaman, vaxt. Düzdür? Vaxtdır. E-dəki zamana aiddir də, mənlə. Orada işləmir də. Aid deyil əslində. Nə, quda aid deyilmir, E zamana aid deyil də. Əslində, mənə indi qulaq as. Normal olaraq vaxt sayılır, vaxt, time. Xeyr. Sayılmır. Amma ifadələr var. Have a good time, yaxşı vaxt keçirmək falan. Bunlarda qarşısında sifət gələrsə, time-ın qabağında sifət, onda özünə E gətirir. Sifət gedərsə, özündən E-ni də aparır. Nə dedim? Deməli, sifət gələrsə... Time-ın qabağına. Time qabağına sifət gələrsə E gəlir, gəlmərsə o da gəlmir. Gəlmir. Gələ bilər, əslində E time deyə bilər. Bir dəfə kimi tərcümə olunur onda. Onda time-ın tərcüməsi dəfə kimi tərcümə olunur. Amma burada vaxt mənasındadır. Vaxt mənasında olduğuna görə biz normal olaraq E işlətməməliyik. Amma sifət olarsa dedik ki, E artikli verilməlidir. Cavab D variantı. Sonra. Sonra. Olsun 9. Ver, yenə düzgün variantı veriyorum. Və Şəhərablarda işlənmir, Somer və Englandda işlənmir axırda. Sonra like. Nə deməkdir Verza? What? What hair? Bugünkü sözümüzü deyirsən. Yox, hava. Hava. Havadır. Hava. Verza hava. Burada var idi. Xoşlanmaq da like. Onda seçlənəcək bura. Havadır, isim deyil ay bala. Bir də qabağına Z. Niyədən qorxsan ki? Cavab A variantı. Və fəsillərlə də işlənmirdi. İnsami, inzisami, insami. Sonra 22. Hara getdin? Hara qayıt ola. Yox, tapırsan. Deməli düz yenə bu düzgün variantı istəyir. 22 baxsan. Bəli, düz Ha. 22. Yaxşı. Bu burada sözləri ona görə bilirsiniz. Yox. Risk, yəni risk deyil elə. Riskli. Risk. Y var. L. Li, l, li. Personal, personal mı? Sayıla bilməyən. Professional demək istəyirsən. Bəli. Advice var. Abi, sifətdir o. İyon var. Al şəkilçisi var da axırında. Onu çağırıb sayma, nə aidiyyəti var onun? İki dənə söz qalanda deməmişim, ikinciyə baxın. Bəli, mən advice, mən advice. Hı. Mən o deyirəm də sayılmır da. Ha, qabağında E nə gəzir? Bəli. Sonra some good Y variantı advice. çıxır. To, mən burada yenə burada şey deyə sayılmayan şey. Amma cəmlənib də. Bəli. Advices. Sonra C-yə baxırıq. Yenə burada həqiqətən burada sayıla bilməyən cəmlənir. C3-də, C-də Bəli. hanı cəm orada? Rəqəm. To var, deməli. Denən ki, qabağında to verib də cəmlənib yox, cəmlənməyib, cəmlənsə axırında heç olardı. Sonra mən money var, money advice. Biraz məsləhət. Sayıla Ha, many birazdır. şey demə, Many much. Çox. çox da müəllim. Danışma, many ilə masın fərqi nədir Nicat? Nicat cavab verir məndən. Many ilə masın fərqi nədir Nicat? Ələ aşağı. Nicat səndən başqa hamı cavab verir. Bax səndən başqa hamı əlini qaldırıb. Sayıla bilən, sayıla bilməyən. Fərid orada deməyinə sən elə bilməyinə ki, bilmiş şey eləyirsən. O ən asandır. Yəni bu many mas söhbəti var ha. Danışmağın yeri yoxdur, bildim. Yeri var, niyə yoxdur ki? Nəsə yoxdur. Onda cavab verginə olmasın da yeri. Leqalı yedi bilən yemirəm. Nədir many mas? İkisi də çoxlu deməkdir ay bala. O Bəs mənim çox Necə? çoxlu nə O idi? bildim. Mən izahatım bir ha. Çox çoxlu. İkisi də çox çoxlu deməkdir də. Bir iş Nədir Fərid? Demirsən axıra qədər dinə. Nə? Many namazı fərqi. Many deyə şey çox çoxludur. İkisi də eynidir. Sayıla bilən, sayıla bilməyən arasında sayılır. Sayıla bilməyəndən. Amma many Burada amma sayıla bilən, bilməyən gəlir. Advice. Ona Amma görə Y variantı episof var. Episofdan sonra information da gələ bilərdi, düz, advice da gələ bilərdi, ikisi də gələ bilərdi. Ona görə cavab Y variantı. Sonra 28. 23. 23-ə bax. Öz səhv özün edə bilərsən. Köməklik eləyək də. Elmir izah edirəm də 23-ü. Biz yazmısan 23-ü. Yenə də burada şey Ağıllısan. Ha, Gəli istəyir. ha. Baxaq. Deməli A variantında Nesli deyirlər. Virus, Nesli adam adıdır. Adam Neslinin Riyad virus Orada Riyad nədir? Read, Riyad dedi gün nədir o read? feil. Feil. Apostrofdən sonra bizə nə lazımdır? İsim. Ola bilər o. Getdi. B-də də feil. Demiş ki, going to-dur, bəli. Going to gələrsə dedik ki, O işləmir. getdi. Sonra Natural. Natural ismi. Natural su deyil. Necə? Natural. Hayır, Natural. Sifət yox da gedir də. Sifət olsun. Natural su. Yaxşı getsin. Natural mı? Növbəti. D gedəcək. Aha. Bir də ver var. Verdə şey. Arso. Bəli. Onda Sifət tez tez səhvdir. Evet. Birinci düzdür. Natural dedin ki, sifətdir. Amma imkan varsa axıra qədər oxu da onlar. Naturaldan sonra nə gəlir? Has been. Habitat. Ət var. Yaşayışı da. Bax indi orada laf tutalım ki, bilmədin də o sözləri. Naturalı bitər axırı bilə bilərsən harda. Habitatı bilmədin, düzdür? İmkan varsa biraz da sağa get. Nə həzbin nədir? Xəbər deyil. Ona görə bizə Bu deməli biz nədir? İki dənə xəbər varsa demiş, bir dənə xəbər varsa o birisi yəliş olur da. Növbəti Özümün 28-də səhvam var. Yox, 24-ə də baxsın. 24-ə bax. Burada da şey. Eyni sualda. Biraz sola, biraz sola. Verirsən. Ha, başa düşmədim necə? 24 deyirəm də. Ha, 24 deyir mənə. Burada da yenə həmin şeyi istəyir. Nə istəyir? Yəliyi, hə. Yəli istəyir də. Mr. Brunson Mr. Brunson sonra Z gəlib. Ona Dedik ki, bizə lazımdır İsim. isim, Z-siz isim. Z də Sometin. Bu Bu da olmalı. Something. Ha, çünkü zerisdir da o. Zeris zera dedik ki var deməkdir. Ona görə Olmalı. yəlik deyil. D-də playing-dir, o da feil bildirir, ona görə D-də. Ay, sağ ol. Hansı zamandadır? Playing davam edicidə də, indiki Hə. davam. Əslində o gerund da ola bilər. Məsəl üçün burada deyir ki, mənim balaca bacım gəlinciklə oynayır. Amma belə deyə bilər. Mənim balaca bacımın oynamağı da deyə bilər. Amma playing-dən sonra xəbər gəlmədiyinə görə bu özü nə olur? İndiki davam edici olur. Sonra City population live, live yaşamaqdır. Ona görə burada feilimizin biri var. C-də problem nə oldu? C-ni demədim. C-də problem Organize etdi, Özündən et. gələn sonra gələn söz sifətdir. Bu iyi də var. Vay da var, Organize- transit də var. Organized Hasanlar sifət oldu. Mən özüm sifət Ed nədə bala orada? Et gələcəkdir, keçmişdir. Demək feil deyil. Və inc də var, orada müəllim. O Vay da var, o, in də var. Ha, orada training şeydir, trainer şirkət deməkdir. Məşq dedim də trainer bilirsiniz də özü. Train. Training məşq kampaniyası. Sonra növbəti 27. 27-nin də icarəsini oxu da sonra sən eləyərsən. 27-ni də de görüm. Hər ikisinə gedən. 27-də. Hər ikisinə. Bu kim səhv edib ki? Ay müəllim, S Poetes S-dir, nədir? elə. Ay müəllim, poetes nədir ki? Bəli. Onu izah edim, mən bunlarda çaşıram. Poetes nədir ki müəllim? Ona görə Uyğun səhv gələn eləsən. Özür. Əslində akti burada səhv yazıblar. A, C, T, R olmalı idi. Aktris ol, aktris olmalıdır, aktris. O da aldı. Ha. Aktris. Bu söz Poetes nədir? qabiliyyətidir. Poetes şairə. Burada Poetship deyir. Yox, əslində düzdür. Bir sən nə tər? Yer yox. Sual düzdür. İndi R orada bitişdiricidir də. Bizdə nə deyirlər ona? Bitişdirici demirlər bizdə də. Hə, orada S əlavə eləyəndə A, C, akt, R sözü yoxdur. A, C, T, R sözü yoxdur. Əktdə əslində. Burası S əlavə eləyəndə R da özündən gəlir. Öz səhv özünə. Hə. Hansısına səhv eləmiş qaldı səhvin sən? Ha. 28-i rahat. Mürəkkəbi yox, düzəltməni istəyir. Aha. Ay, sağ bax da. Göz ancaq elə orada burada deyə. 28-i müəllim. B variantı çıxır. Battleship var, yox çıxır da. Battleship niyə Battleship niyə çıxsın ki? Battle döyüş deyil. Ha. Hə derivativ istəyir, hələ bunu compound istəyir. Hə, düzdür. O birisində spaceship çıxır. Bəli, fəza gəmisi. Leadership də çıxır. Yox, leadership, lider gəmisi demək deyil ki, liderlik deməkdir. Hə. Onda o birisi də istəyir. Bəli. Onda Oxar, şiblik oxar. şəkil istəyir müəllim. O birisində də Qaldı A-la Y-də. o üzvlükdür deyəsən birinci. Bəli. İkinci çıxır ona görə. O İkinci niyə çıxır ki, A-da da cavab. Ay mənim Y variantına baxım. Hə, ikincidə hə, warship çıxır. Nə, qalır A variantı. A variantı. Vətəndaşlıq deməkdir. O birisi də üzvlük. 29. 29 səhv eləmisən? Deyil müəllim, ondan sonra 29 gəlir. Doğrudan. Ondan sonra Allah 11 28-dən sonra da, ondan da bundan sonra 29 gəlir. 11 gəlir ondan sonra davam edək. Bir dənə qəşəng samballı bir sual. 20 16 müəllim, 16. 30-cu 16. Burada birinci S apostrof olduğuna görə səhv deyil. Birincidə S apostrof olduğuna görə Ayrı səhvdir. olmalı. Ay, yo yo, birinci düzdür, düzdür, düzdür. Birinci Aha. düzdür. Maaş Birinci students. qalır, təşkil müəllim. Hə, C. İkinci də düzdür də. D variantı getdi. Hə, düz deyir. B getdi. Yaxşı. Nə deyəm? 3 səhvdir müəllim. Çünki Mr-lə bitişik S ola bilməzdi. Apostrof S olmalı idi. Bəli. 5 də səhvdir. Z ilə 1 2 4. 1 2 Apostrof S olmalı. 4 bəli, malades. 22 yaxşı oldu. Sonra 22 zəllədik də. olsun 21. Olsun bəli. Ay, gedir. Yaxşı, 21. Birinci ego o birinci çıxır. Information sayılmır. Aha. Düzdür. İkincidə də elot bu S var ikincidə də orada. çıxır. Nəyə görə? Çünki sonunda S var. Elot S oldu. Elotov yox. S El olduğuna var da, görə. yəni. S var deyə Hə. səhvdir də. Elotov fərqi yoxdur. Gələ də bilər, gəlməyə də bilər. Təklə də, cəmlə də. İki də çıxır. Üçüncü düzdür, print off-dur. Bəli. Dördüncü də düzdür. Düzdür. Bəli, episod bəli. Beşincidə ancaq olmur. Tu verə bilmərik. Mən bir dənə sual verim. Təsdiqli olan təsdiqli elə bir dənə sual cümləsi veriblər. Onun cavabı Təsdiqli təsdiqli sual ola bilər. cümləsi olur. Yox, niyə ki? Sual təsdiqdə sual cümləsi nə də olar? Sual cümləsi təsdiq. Hə, sual cümləsi belə. İnkar olar, təsdiq ola bilər. İkisi də ola Yəni bilər. onun şey cavabın yəni şey təsdiqlə vermək olar. Niyə olmuş ki? İki təsdiq, yəni həm sual, həm də cavab təsdiq. Ha. Getdin, hə, getdim. Getdin, yox, getmədim. İkisi də ola bilər. 24, hamı 24-ə baxır. Nə eləyirəm? 24 elədik. Elədik də, Hə, 24 elədik. Saat da mənim sualdır. 4 4. 3 dənə oldu da. Əvəzlik İzah- müəllim. Bəli, 100%.